Hara geçsə, Akşin kəndə gələcək. Bu düzdür. Ama... Evet, cəzasını alacaq. Tünzale ilə adı birgə hallandırılan Akşin iddialara nə cavab verəcək? Ya adını təmizə çıxaracaq, ya da... Akşin baş verənlərdə bir nəfərdən şübhələndiyini deyir. O Tünzalənin yerini bilirmi? Birazdan. Tünzalənin yerini deyən qadın son anda danışmaqdan niyə çəkindi? Gəlin bu işi biz bir tərəfli baxmayaq. Onu kimlər hədələyir? Birazdan. Sabah səni məhkəmədə gözləyən qaynata. Samir məhkəmədə həyat yoldaşı ilə üz-üzə gəldi. Məhkəmə prosesində nələr baş verdi? Birazdan. Qovacaq mən evdən istəmirəm. Belə deyir, deyirsən qov. Arzunun oğlu anası ilə görüşdə daha nələrə itiraf edir? Aylardır iki övladına həsrət qalan çarəsiz ana onlara qovuşa biləcəkmi? Birazdan. Bütün bunlar birazdan təsir dairəsində. Amma ilk dəfədir ki, hansı mövzu ilə başlayacağımı bilmirəm. Çünki varis məsələsi desən, bütün ölkənin danışdığı bir məsələdir. Hər kəs Tünzalənin tapılıb-tapılmayacağı xəbərini bizdən gözləyir. Onlara veriləcək bugün xəbərimiz var. Və qısaca demək istəyirəm ki, dünən Səidə kim ki deyirdilər ki, bu çömçəni bulayan odur, bu qazanı qarışdıran odur, şayələri yayan odur, dünən bizim kameramıza danışdı. Təbii ki, zaman azlığından müzakirə edə bilmədik, bugün yenidən izləyəcəyik. Digər tərəfdən Akşin. Akşin adı kimdir? Nəhayət açıqladıq. O addır ki, gecə saat 3-də Tünzaləni Akşinlə qəbirstanlıqda gördüklərini deyirlər. Hətta iddialar var ki, Tünzalə məhz Akşinlə qaçıb gedib, kimlər deyib bunu bir qədər sonra deyəcəm. Və biz dünən nə dedik? Biz dedik ki, ola bilər ki, bu bir oyundur və Akşin qurban seçilib. Bəlkə də bunu Tünzalə özü edib, ya iz azdırır, ya fikir yayındırır. Bunların hər biri ola bilər. Bugün biz Akşinin atasını, anasını və dünən çox çağırış etdik. Dedik ki, Akşin özü bu barədə danışmalıdır. Verilişin sonunda nə baş verdi? Akşin zəng etdi, dedi ki, mən danışmaq istəyirəm. Akşini də bağlayacaq. Görək deyilənlər nə dərəcədə həqiqətə uyğundur, ümumiyyətlə Tünzalə ilə onun bugünə kimi nə kimi əlaqələr olub. Bunların hamısı bir qədər sonra. Digər tərəfdən, əməkdaşlarımızdan xahiş edirəm, Samirin az sonrasını bir daha ekrana gətirin. Hər kəs Samiri xatırlayır. Səni məhkəmədə gözləyən qaynata. Samir məhkəmədə həyat yoldaşı ilə üz-üzə gəldi. Məhkəmə prosesində nələr baş verdi? Birazdan. Məhkəmə prosesində nələr baş verdi? Əslində biz burada Samirdən bəzən dedik, bəzən güldük. Məsələnin ciddiyyətinin fərqinə vardıq. Amma məhkəmə prosesində ağlımıza gəlməyən bir hadisə baş verib. Hansınızdan soruşsam, heç biriniz bu variantı deməyəcəksiniz. Mən istəyirəm Samir haqqında bir daha yaddaşları təzələyək və məhkəmədə nələr baş verdi bu barədə danışaq. Gedərkən 2000 manat pul aparıb və ona da narkoman damğası vurub. Aşkar edilmədi. Adam narkotik maddə istifadəçisi deyil. Kim sənə bu damğanı vurubsa, özündən utansın. Turun şöbəsində sabah haçan məhkəməyə geçsən, orada bir sirri açacaqam. Orada bir sirri açacaqam. Onun şəkində xala oğlum, xalam da məşik növdən. Hamısı polis araşdırmaq onlar üçün aparır. Ramizə elə bir cəza verərəm ki, mən məhkəmədən cəza istəyərəm. Görünən budur ki, sabah sənə cəza veriləcək. Mən eləyirəm, mən məhkəmədən cəza alaram. Mən heç kimdən cəza almaram. Elə məhkəməni deyirəm. Bəli. Sabah səni məhkəmədə gözləyən qaynata. Qaynata.
Bilirsiniz mi nə baş verib? Adam getmişdi, haqlı olduğunu deməyə. Adam getmişdi, ərzəni, daha doğrusu analizin cavabını aparmağa, ərzə verəcəydi, gördüklərini, bildiklərini açıb tökəcəydi. Amma nə baş verdi? Deyil mi? Samir özü həbs edilib. Bəli, Sona xanım. Tutublar. Necə? Samir həbs edilib. Nə iddiamı? İddiamı açıqlayın. Nəyə əsasən? Samir həbs edilib. Bilmirəm, indi bəzi yerlərdə izləmə şəraiti olur, bəzi yerlərdə yox. Amma biz Samiri tək buraxmaq fikrində deyilik. Araşdıracaq, axtaracaq, görək niyə həbs etdilər. Çünki adam buradan gerçəkləri danışırdı və gedib gerçəkləri orada da danışacağım deyirdi. Öz analiz cavabını sevinə-sevinə xatırlayıram indiyə qədər. Buradan çıxıb aparıb göstərəcəm deməsini. Və bugün mən gələndə deyəndə ki, Samir gəlibmi? Əməkdaşlarımız mənə deyir ki, Samir həbs edilib. Lalə xanım, Samir ümumiyyətlə məhkəmə icraatı ilə bağlı məlumat vermişdi. Hansı məhkəmə gedirdi? Əslində boşanmaydı. Boşanmaya görə həbs nəzərdə tutulmuyor, baxın. Görək, niyə həbs edilib, biləcəyik. Əməkdaşlarımız araşdırırlar, mənə rəsmi məlumat versinlər, bəlkə nə? Boşanma ilə bağlı ola bilər, bəlkə onun aliment borcu yığılıb, aliment öhdəlikləri yerinə yetirilmə. Yox, burada evladları yoxdur, bir. Boşanma prosesi hələ indi gedir, iki. Mənim özümə də çox maraqlıdır. Boşanmaq üçün gedən birini niyə həbs etsinlər? Mən %100 sizə əmin eləyirəm ki, boşanma icraatı olmuyor burada, Lalə xanım. Başqa icraatı olub, o sadəcə bizə səhv məlumat verib. Onu hər bir halda məhkəmə ilə dəqiqləşdirmək olub. Boşanma məsələsi mi, deyil mi? Yəqin ki, boşanma mı? Yox, xeyir, xeyir, boşanma məsələsi idi. Boşanma icraatında hər hansı bir arayış aparıb təqdim eləməyə ehtiyac yoxdur ki, mən narkoman deyiləm, yoxsa başqa bir məsələ. Düşünürəm ki, məhkəmə ilə biz onu dəqiqləşdirə bilərik. Dəqiqləşdirib deyərik, amma dəqiqləşən odur ki, dünən artıq boşanıblar. Ona görə də deyirəm ki, məhkəmə boşanma məhkəməsidir. Amma niyə həbs edilsin boşanmağa gedən birisi? Mənim özümə də çox maraqlıdır. Mən indi eşitdim, çünki gəldim Samiri burada görmədim. Əməkdaşlarımız hal-hazırda araşdırma aparacaqlar. Rəsmi nə deyə həbs olunub, ünvanlayaq bizə məhkəmədən. Mən də elə düşünürəm, Elnurə, elə düşünürəm. Eyni edərik, eynən bu cür edərik. Və rəsmi cavab bizə nə gəlsə, onu açıqlayaq. Mənim özüm üçün də çox maraqlıdır bunun cavabı. Digər tərəfdən, yenə deyirəm, nədən başlayacağımı çaşıb qalmışam. Digər tərəfdən sadə Kərəm Saba gələcək, sujetlərimiz artıq hazırdır. Getdik, Kərəmin dediyinə görə çox gözləmədiyimiz hadisələr baş verib orada. Cərəyan ən yüksələn xətt üzrə olub və biz barışıq demək istədiyimiz, o bir el misalı var idi, qaşı düzəltmək istəyirdi, vurdu, gözü də çıxartdı. Belə bir şey yaranıb. Nələr olub, hamısını süjet şəklində təqdim edəcəyik. Amma dünən verilişin sonunda bir səs dinlətdik bu studiyada. Ana göz yaşı içində idi, halı pisləşdi, ürək dərmanı və s. bunlar öz yerində. Tamaşaçıların çox böyük hiddətinə səbəb olub bu səs yazısı. Bir ananın başına necə belə bir oyun gətirilə bilər deyə hər kəs soruşur. Demək ki, bu bir gerçəkdir. Başa gələn başmaqçılar buradadır, əyləşib. Və biz o səsi bir də yayımlayacaq, ekspertlərin müzakirəsinə buraxacaq. Məhkəmənin növbəti iclasına qədər görək nələri, daha nələri. Bunlar dəlillərdirlər. Biz sübut deməyək də əlimizdə olan informasiyaları bölüşməyə, ictimailəşdirməyə çalışırıq. Görək gedişat necə olacaq. Və müzakirələrdə bizimlə iştirak edəcəklər. Filologiya üzrə fəlsəfə doktoru, jurnalist Anar Vəzirovlu. Xoş gəldiniz. Nevroloqumuz Günel Ümit. Günel Ümit, Fəridə Fəxrəddin, Dəniz Egeci Neuro Elm Akademiyasının psixolog mütəxəssisi. Vəkilimiz Emil Bədəli, Vəkillər Kollegiyasının üzvü. Aktrisamız Sona xanım Əliyeva, xoş gördük. Amerika Avtomologlar Akademiyasının üzvü avtomologumuz Günay xanım Əliyeva, xoş gördük. Və bizim klinik psixologumuz Narınç Psixologiya Mərkəzinin rəhbəri Narınç xanım Rüstəmova və təsir dairəsinin redaktoru Aytən Əhmədova. Aytən, xoş gördük səni də. İstəyirəm uzatmayım, səs yazısına keçək, amma diqqət deyirəm. Hər kəs çox diqqətlə izləsin. Ana Arzu iki evladından ayrı salınıb. Onların arasında böyük bir sərhəd çəkilib. Ana evlatlarını görə bilmir. Bu zaman nə edir? Gizli üsullara əl atır.
gedim bir yerdə yoldan mı çağırım, gedim bir bacadan mı səsliyim, evdən mi kənara çəkim və baş verənləri də isyanını sübut etmək üçün səs yazmağı qərar alır. Oğluyla olan diyalogunu səs yazısı olaraq lentə alır. Biz həmin diyalogu bölüşürük indi. Bir baxın, görün, uşaq necə çıxılmaz vəziyyətdədir. Gerisini artıq özünüz deyərsiniz. Diqqət, biz həmin səsi ekrana gətiririk. Söhbət eləmək istəmirəm. Niyə qadanım? Kim qoymur? Nənən qoymur? Allah haqqı deyirəm. Atacan. Ay, tövbə yoxdur. Söhbət eləmək istəmirəm. Adam anasını istəmir. Zaten. Mən səni çox istəyirəm axı. Ayrana gələndə ayrı. Bər baxı, bura bax. Ayrana gələndə üzümə bax. Ayran ana gələndə səni istəyəcək və səni qoymayacaq axı. Səni işlədəcək. Ondan sonra səni heç cürə bilməyəcək. Səni döyəcək. Səni vuracaq. Ondan sonra məhkəmədən deyirəm ki, mən anamı istəyirəm. Ayrı analıqla yaşaya bilərsən, amma mən sizi atmamışam. Atanı istəyirəm, da deyir. Atanı istəyirsən, mən sizi analarmışam, mən sizi heç analıq eləməmişam, oğlumsa. Və bu yaşa kimi kimsən çatdır, vay qoş. Bacın da mən istəmir. İş kəs istəmir. Niyə? Nə bilim, daha istəmirəm. Yox, sən mənə alarmışam, ayıqa. Hayır, amma sən istəmirlər de, heç biri sən istəmir. Onu mən səndən... Mən də onları istəmirəm, mən sizi istəyirəm, bacımla səhər istəyirəm, ata. Ay, din alayım, görüşəm bilən, mən nətəliyəyim. Amma danışmaq istəmirəm, da din, səhbər tutub, qovacaq mən evdən, istəmirəm. Belə deyir, deyir, sən qovacaq görməmişəm, amma mən səni saxlayacaq. Yox da deyir. Mən sizi saxlayacaq. Mən sizi saxlayacağım. Dayın deyir ki, hansını verirsin, mən saxlayacağım deyir. Döyəcəkdir, da o da. Döyəməz, sən, sən. Dayın, istəyirsən dayınla zəng. Ay, yox, da deyirsən mən. Söz, bu olmaz sən, qadın, hanım, qorxma. Mən səni çöldə qoyaram, ay, dədə. Qorxma, heç nədən qorxmayı sən kişisən, bu gün səhər əsgər gedəsən. Sən yaxşı ol, yaxşı qadın al. Qorxma, ata, valla, mən səni şey eləmərim, dədə, gəl öküm sən, anamızı. Mən səni çox istəyirəm, ay, dədə, mən səni heç çöldə qoyaram, mən səni heç qoyaram çöldə. Bazar gün çölə çıxıb gəzə bilirsən buraları, qoyur və əri tərəflərə gəlmək. Yox, deyir ki, evdən çölə çıxma. Kim deyir onu? Qoymur, nənə deyir, qoymur evdən çölə çıxma. Nənə deyir, xatirə deyir. Xatirə öyrədir ki, şey düşmə. Xatirə öyrətmir, xatirə öz hayındadır. Niyə, nə olur ki xatirəyə? Xatirə işləyir. Hə. Bəxtiyar da deyir ki, düşmə. Bəxtiyar yoxdur burada. Ümumiyyətcə, onlar bizim işimizə qarışmır. Burası bəxtiyar bizə gəlib getmir. Atan qovdu onu. Qovmuyubdur. Danışırlar atanı. Danışırlar. Məhkəmənə sizi alacaq. Siz məhkəmədə məni deyin. Deyin ki, anamızı istəyirik. Atam da səni atmayacaq. Gətirib atanın yanında saxlayacağım səni. İki otaq bizə düşəcək, iki otaq onlara düşəcək. Başa düşürsən, yenə səni ayırmayacağım o evdə. Ayda bir dəfə görüşmək olur, nə mənim? Qulaq az, qulaq az. Görüşmək olur, məhkəmə kəsəcək. Otaqdan düz deməli. Siz məni deysən, iki otaq bizə düşəcək, o evdə işləyəcəm, sizi də saxlayacağım. O evdən sizi çıxartmayacağım. Çıxartmayacağım ki, həm anasız qalma, həm atasız qalma. Yaxşı, sən deyirək ki, məhkəmədə mən anamı istəyəm. Amma analıq gəlində sabah sizi səni döyəcək, ondan sonra səni döyəcək. Heç atamın evlənmək fikri zaten yoxdur. Ha, niyə yoxdur? İstəmir, evlənmir. Deyirlər ki, anan səni atıb istəmir, səni də bağışlar. Ana, elə söz demirlər, özüm istəmirəm. Niyə qadam, yalan deyirsən, sən axı gizlədirsən nəyəsə. Ana, heç nəyə gizlətmirəm, özüm istəmirəm. Nə olar, dur, çıxaq gedək. Və bacın nə deyir, bacın istəmir məni. İstəmir də, atasını ikimiz atamızla qalmaq istəyirik. Sən bizi aparıb döyəcəksən ki. Niyə döyürəm, mən səni çəksin, alıb döymərəm, valla döymərəm. Sən daim də ev remont edir, deyir ki, saxlayıram, mən ikisini də saxlayıram, deyir. Döyəcəkdir. Daim kimdir mənim uşağımı döyə? Döyməz qadan alım, o nə deməkdir? O qədər gücü təsir var ki, qadın deyirsən, qadın ürəyindədikinə baxın, filan kəsərin adı, filan kəsər, qadının kimdənsə şübhəni və zəhləsi gedir, onun adını çəkir orada. Üç dəfə adını çəkir. Budur mu, budur mu, budur mu? O da qalıb giriş, uşağın iki yaş var, Arzu xanım. 15 yaş, oktyabrın bu işi tamam olur. Elə bir ki, axsaqqal bir kişidir, təsəvvür həm də uşağa bənzir. Uşağa o vaxtı ki, o tərəfdən o qədər ki, sıxma, boğulmaya düşüb ki, o sizin yanınıza qayıtmaq istəmir. Amma sizin o yarı tərbiyəniz tam tərbiyəniz verməlidir. 15 yaşında uşaq tam tərbiyə almalıdır. Bilməlidir ki, hətta ona deyirsən ki, məhkəmə deyilən. Onsuz da məhkəmədə ondan soruşacaq ki, 12 yaşdan yuxarıdır. Sən ana ilə qalmaq istəyirsən, yoxsa ata ilə. Mütləq soruşacaqlar.
Soruşublar da ananı seçib, atanı seçib də. Seçib. Amma burada dəfələrlə vurğulayıb ki, istəmirlər deyir. Demir istəmirəm. Və döyəcəklər. Döyəcəklər. 15 yaşında bir oğlan normal ailədə böyüsə, əslində özünün vurub yıxan vaxtıdır. Bəli. Görün, bu uşağı nə vəziyyətə salırsınız ki, bunun gələcəyi var. Bu 15 yaşında qorxur ki, atada qalsa, bunlar döyəcəklər ata tərəfi desə, ana tərəfi desə, atası gil döyəcəklər. Uşaqlar bu cür, mən anlamıram, siz vəhşisinizmi, yoxsa valideynsinizmi? Mən də bilmirəm. Bu uşaqları nə qədər əldə silah edəcəksiniz? Uşaqları nə vaxta kimi, belə deyək də, bir silah kimi uşaqlardan istifadə edəcəklər. Nə vaxta kimi? Nə vaxta kimi bu böyüklər öz problemlərini uşaqlarsız, çox qəribə bir şeydir. Bilirsiniz, zamanında ailə qurmamışdan öncə bir-birlərinə rast gələndə, bir-birlərini sevəndə, ailə qurmağa qərarına gələndə onda ortalıqda uşaqlar yox idi. Nə yaxşı özünüz sivil qaydada hər bir şeyi həll edə bilirdiniz. Bəs dünyaya uşaq gələndən sonra niyə o uşaqdan istifadə edirlər? Bax, o mənə çatmır. İndi bir məsələ var. Görünən odur ki, hal-hazırda üstünlük ata tərəfdədir. Sən bu qadından, bağrından iki dənə yavrusunu unsuz da qopartmışsan. Bəli. Yəni, buna etdiyini etmirsən, deyilmi? Nə qədər nifrət edəcəksən ki, aliment tələb edir. Tamam, hüquqi tərəfdən baxsaq. Haqqıdır. Kimdə ki uşaq qalır, qarşı tərəf ona aliment ödəməlidir. Amma bu qadın işləmir bir. Lalə xanım, o qədər işləməyən kişi var ki, onlar da aliment vermir. Aysən xanım, yox. Alimenti ona görə istəyir ki, ben bunu deyirəm, məhkəmə təcrübəsində olur belə şey. Qadın, bəli, uşaqdan imtina eləsin və uşaqlarına yaxın gəlmək. O zaman belə bir təkliflə müraciət edər. Heç sənə dedirmi ki, uşaqlardan imtina et, aliment istəmir? Dedilər. Arzu xanım, bir razılaşmanı. Sən imtina eləyən ana yoxşamırsınız. Eləməsiniz deyək. Hörmətli vəkilimiz, ilk dəfə mənə məhkəmənin hakimin stolun üstündə kağız vəkili tutmuşdu. Vəkili yazmışdı ki, güya ki, mən uşağı atıram, uşağımı istəmirəm, uşaqdan imtina eldirəm. Üç dəfə Ələkbər Hüseynov möhtərəm hakim soruşdu ki, siz uşaqdan imtina eləyirsiniz, dedim, xeyr. Canımdan imtina edərəm, ömrümdən imtina edərəm, amma iki balamdan imtina etmərəm. Axıra qədər gedərəm. İmtina elətdirə bilməz. Ailə məcəlləsində... Yox, imtina edirsən, imtina etdirmir. Deyir ki, qızım, imtina edirsən mi uşaqlardan? İstəyirsən mi uşaqlarını, yoxsa imtina edirsən? Dedim, xeyr, imtina etmirəm. Dedi, onda məhkəmə dayandırılsın, qəyimliq şöbəsinə verilsin. Yox, siz məhkəmədə, mən sizə keçən verilişdə də Xeyr, onu demədi. Sadəcə vəkil. Lalə xanım, alimenti hər bir halda tutacaqlar bu qadından və o alimentdən də qadına qarşı silah kimi istifadə edəcəklər ki, sabahları qadın gəlib məhkəmədə iddia qaldıracaq uşaqları ilə, görüşlə bağlı. Ondan bu xanıma qarşı, bu xanım da baxırsan ki, yazıq insandır da, anadır, balasını görmək istəyir. Hansı ana balasını görmək istəmir ki? Sırf ona görə... Siz, Arzu... Görüşmək necə oldu? Siz şərait yarandı, görüşdünüz? Mən Narınç xanım... Bu gizli bir görüşdü, mən xahiş edirəm. Bunu detallarını... Yəni, ailə özü razılaşdı mı? Xeyr, xeyr, xeyr. Ailənin razılığı olur. İkinci sualım, bu səs yazını sən yazmışsan. Bunu səsləndirməkdə məqsədin nə idi? Burada nə görürsən? Bir ana kimi nə hiss edirsən? Ana kimi ki, yəni mən məhkəmədə belə səsimi duyura bilmədim ki, mənim evlatlarım məni istəyir, dinləmədilər o səsi. Yox, bu səsdə deyilmi ki, sən istəyirəm? Mən eşitmədim, ona görə demək istəyirəm. Sən bu səsdə nəyi insanlara çatdırmaqsın? Amma qorxur, uşağa da başa salıqlar ki... Arzu, səndən də qorxur axı oğlum. Sənin qardaşından da qorxur axı. Bax, mən bu səsdə onu gördüm. Bir söz deyim. Əgər diqqətlə qulaq astınızsa, əvvəlki danışıqla sonda dediyi cümlə, ana durub onu öpəndən sonra, orada bir səs var, qucaqlayır. Ondan sonra, necə? Nə yaxşı gəldin. Bəli, deyir, nə yaxşı gəldin və uşaq deyir ki, səni seçsəm, məni qovacaqlar evdən. Orada gəlsin, daim döyəcək. Ola bilməz ki, evlat ananı istəməsin. Yox, bu daim döyəcək. Lailə xanım, Lailə xanım, səsi bir daha qulaqasın, elə demir. Elə demir. O səsi deyir ki, mən səni seçsəm, daim döyəcəksin. Göran boyda yaşayırsınız. Amma uşaqlarınız və həyat yoldaşınızla burada. Mingəçevir şəhərində. Harada? Mingəçevir şəhərində. Mingəçevirdə. Mingəçevirdə.
Bundan intiqam yox. Bunu dəhşətli dərəcədə. Çünki yazıla gəlir ki, Ənvər Məmmədxanlı biz bu zeykanını oxumuşuq. O tərbiyəni almışıq. Anası düşmənin səsini eşitməsin deyə uşağını boğub sinəsində öldürür. Yazıda gəlir. Bax, əlbəttə, bunun atası o ayı falan. Onu çox yaxşı oxumuşuq. Amma burada şiddət də var. Dostlar, şiddət də var. Baxın. Da deyir, döyəcək məni, sən də, o dayın onu da deyir, indi ora da gələcəm, o sözü də deyir. Bizdə fotolar var, hansı ki Arzu o zaman şiddət olunan zaman onları çəkib, dostlar verə bilirsinizmi? Mantrovkayla döyüb mən. Başıma dəmirlə vururdu deyir. İndi bu Arzunun dedikləridir. Arzu, niyə döyürdü səni? Bax, nə deyib döyürdü? İçki alidəçisiydi, narkotik alidəçisiydi. Qadına şiddətə yoxam. İlk sıralarda gələn adamlardan biriyəm. Gələ mən də. Yəni, qəza nəticəsində mən bugün əlimi kəsmişəm. Efirdir də, canlı efirdir. Mən hər şey deyə bilərim ki, bunu ailədə eləyiblər. Əlimi kəsiblər hansısa bir sözə görə. Birinci, bunu sübut eləmək lazımdır. Hər an, xüsusilə mən belə bir insanam ki, hər an harasa deyə bilərəm, haramsa göyərə bilər. Amma o hələ sübut eləmir ki, onun sənin həyat yoldaşı, səni bu vəziyyətə salıb. Bəli. Yəni, Arzu, mən sənin səs yansındakı Arzu ilə burada oturub ağlayan Arzu arasında xeyli fərq görürəm. Mən sizinlə razı deyiləm, yəni bu hissədə. Heç bir qadın öz ailəsin isti ocağını dağıtmaz, yəni övladından. O bilir ki, əgər o məsələ orada çıxarsa, siz niyə polisə şikayət eləmədiniz ondan bağlı? Yox, mənə maraqlıdır ki, ona görə şikayətim, bugün mənim bura çıxmağımın səbəbkarı, bugünə düşməyimin səbəbkarı mənim qohumlarımın baskısıdır, baskısı. Emil müəllim, hamısı çıxma, ayıbdır, anam var, çıxma. Hətta məni bəziləri qınadı ki, niyə efirə çıxırsan? Dedim, mən başqa cür səsimi necə duyurum, hər cürə dedim, başa saldım, niyə bilmədim. Çünki yaxınlarımdan bir dəstək görmür adam, nə etsin? Yaxınlarım deyil. İki gündür zənglər dayan var. Bütün Azərbaycan Arzu xanımı dəstəkləyir sırf şiddətə görə. Amma mənim sözümün canı oradadır ki, Arzu xanım övladınla görüşməkdən bir yana, xatirə adında keçmiş vaxtı ilə qaynana mama dediyi adının adını çəkir, xüsusi istehzayla. Bəxtiyar tanımadığım adamın adını çəkir. Sən övladınla görüşdüyün. Allah bütün qadınları xoşbəxt etsin. Amma biz bilmirik ki, o nə çəkib? İstər xatirəsindən, istər kənardan baxıb müzakirə etmək o qədər rahat və asandır ki. Onun keçmişdə buraxdığı travmaları nədir, izlər nədir, kimlər ona nə yaşadıblar və belə bir məqam düşəndə Narınç xan məndən yaxşı bilir. Artıq şüuraltı danışır. Çünki onun bir zamanlar aldığı böyük şiddətlər var. Bax, bu hansı... 5 yaşda, 8 yaşda uşaq danışmır, deyə Arzu ilə. 15 yaşda, 3 ildən sonra əsgərliyə gedəcək bir oğlan danışır. Desən ki, danışıq mövzusu, məsələ, mən razı deyiləm. Keçən dəfə Elvin, səhv etmirəmsə, Elvin idi də Astaradan gələn uşaq. Yavər. Yavərin oğlu Elvin. Məsələn, Yavər evladını ilk dəfə görür, səni mənə buraxmırlarmı, səni mənə qoymurlarmı? Yanaşmaya baxın, bizdə sıfırdır. Biz uşağa sevgimizi, biz uşağa niyə yoxluğumuzu bildirməmişdən qabaq, qarşı tərəfi baltalamağa başlayır. Burada razıyam sizlən ki, doğru deyil. Yanaşıb uşağına, gəl gedək, filan şey belə olacaq, olmu səni qoymur, səni döyür, ögey ana gələcək, səni döyəcək. Heç yeridir Arzu. Yəni 15 yaşında oğlanla görüşəndə ilk olaraq deyiləcək bu söz deyil. Səni ögey ana döyəcək. Olmaz ki. Yanaşmamız doğru deyil, bu heç. Amma mən yenə deyirəm, gəlin biraz bunu başa düşək. Demək istəyirdim ki, zaten uşağın danışığında bir şaşqınlıq var. Uşaq çaşbaş qalıb, qorxu var. Gəlin, Fatimə xam, keçin əyləşin. Qorxu içindədir. Hər iki tərəfdən qorxur. Dayıdan da qorxur, atadan da qorxur və hansı istiqamətə gedəcəyini bilmir. Uşaq bilmir ki, hansı tərəfə sığınsın. Bu bir tərəf. Və ikinci tərəf, Arzu xanım özü də bu dəqiqə şaşqınlıq içindədir. Və Aytən xanımı da mən anlaya bilirəm. Ancaq digər tərəfdən də baxa bilərik. Biz bilmirik Aytən xanım nə yaşayıb. Və Aytən xanım bəzən daxilini tökmək istəyir. Yaşadıqlarını danışa bilir. Ancaq bəzən də o qədər acıqlı olur, o qədər əsəbi olur ki, siz demiş, vaxtı ilə ana dediyini indi elədikləri də ona qara görünə bilir. Vəfa Sosial Problemlərə Dəstək İctimai Birliyinin sədri Fatimə
Hacıbəli de bu dəqiqələrdən bizimle olacak. Hoş geldiniz. Buyurun. O kişi burada yoktu, qınıyırıq. Ama gəlin bir danışaq da. O 12 imam söhbəti var, bir Allah söhbəti var. Söhbət neden gidiyor? Birden bir kişi ne kadar həyatlı olsan, kapını açıp kadın duyarsan. Bu belə ola bilməz. Düzü ya yok. Mənim üçün bəli. Bəli. Buna göre de, geçen defa dedim ki. Əgərlərim o şəkil çəkilibsə, deməli kadın ağıllı kadındır. Kadın heç də təsadüfən gəlib düşmüyor. Onu her adam çəkə bilmir o şəkildir ki, bəli. Sabah mərkəzində çıxırıb göstereceğim. Deməli ağıllıdır. Ağıllıysa deməli kişiyi zünhara getirir. İçeri girib. Mən bir məqamda razılaşmayacağım. Mən də razı deyiləm. Bəli, ağıllı qadındır. Uşaqları götürüb gedir. Mən də razı deyiləm. O uşaqları götürüb atası. Təzdən o uşaqlardan istifadə edir. Bilirsən nədir? Bir var insanı asasan. Asanda da onun qayda qanunu var. Biz bəzən deyirik ki, qonşular bilmirlər insanı necə asırlar. Onun qayda qanunlar var. Kəndir hara takılmalıdır, haradan ipli asılmalıdır, nə vaxt buraxılmalıdır. Neyse, biz bu qadın bunu təbliğ etmirik ki, bu bizə maraqlı deyil. Xanlar müəllim, siz burada cinayət hadisəsi necə törətməyə izin danışırsınız? Mən qarşı tərəfə müraciət etdim ötən dəfə. Dedim ki, əgər burada hər hansı bir razılaşmadınız, biz bir tərəfi görürük və bir tərəfi danışdırmağa başlayırıq. Bunlar hamısı iddialardır, onu səsləndirir. Deyim. Müraciət etdim ki, razılaşmadığınız bir məqam varsa, bizə bir alo deyin. Necə ki, varislə bağlı bütün ucar zəng edir. Zəng edin, deyin ki, adam doğru demir. Niyə susursunuz? Razılıq əlamətidir mi? Dedikləri doğrudur mu? Lalə xanım, yazdığımız səslə məni, özüm yazdığım səslə anar məlim. Bəli, bir məqamda. Çünki keçən dəfə yazdığım səslə şantaj gələndə ağlaya-ağlaya ilk onu dedi. Adam səs atanda əsəbi formada nəyisə deyib, çıxsam, qarşı tərəf indi bunu əlində bayraq edir. Səni şantaj edəcəyik deyib. Onsuz da yazıqsız. Yazıqsız ki, gəlib bura çıxmışsın. Anar müəllim, 14 il. Amma o bizim qarşı tərəfdən, əks tərəfdən bir nəmunə yoxdur ki, desin ki, bəli, təqsir səndədir. Sən eləmişsən, sən danışmışsan, deməmişsən. Anar müəllim, 14 ildir mən elə döyülmüşəm. Axırıncı, o, mən bura çıxmaq üçün çəkilməmişəm. Bu şəkil 2020-ci ildə çəkilmiş şəkildir. Ustanın mantirovkası ilə döyülmüş şəkildir. Anar müəllim. Xanım, mən sizi alqışlayıram. Kimdir? Bugün bu, deməli, şiddətə məruz qalan o qədər qadınlarımız var ki. Amma qorxularından mı, nədənsə mi, bax, üzə çıxa bilmirlər. Mən qorxumdan polisi də yığmıram. Mən harca sizi alqışlayıram ki, bugün siz sözümüzü deməyə bacarırsınız. Sənə bir yaxşılıq edəcəm. Şərait yaradıram. Sən, bax. Səhv. Kimin həyatda durub deyə bilər ki, səhvim, günahım və yalanım olmayıb? Səhv, səhv gətirər. Günah, günah gətirər. Yalan, daha pis yalan gətirər. Mən sənə burada şərait yaradıram ki, sən... Səni qorxuzurlar səs yazısıyla. Aç denə ki, bunu demişəm. Mən açım deyim. Aç denə. Qulaq asın. Yəni, mən axırıncı dəfə həmin evdən çıxmam. Və bundan da qorxma, ona görə deyirəm. Aç denə. Qorxmuram, açıb deyirəm. Axırıncı səfər məni döyəndə bir gündə 3 dəfə məni döydü. Keçən səfər dediyim ki, niyə anam bir dənə əşya almır? Onun üstündə döydü. Sonra dedi ki, mənə köməkliyi eləsinlər, nə bilim, uzun söhbətdir, yəni onu demək istəmirəm. Yəni bu səsdə mənim telefonumu aldı əlimdən, telefonumu da söndürdü ki, heç kəsə məlumat verməyim, polisə məlumat verməyim. Bütün bədənim, baxın, belə üzr istəyirəm hər kəsdən. Bayaq dediyim kimi əşya üstündə, maddiyyat üstündə. Bu evini təmir elətdirib. Mən anlamıram, ay insanı Azərbaycanda yaşayırıq, qıza bir dəfə cehiz verirlər. Siz indi ildə bir dəfə ev təmir eləyəcəksiniz, ana yenidən mi qıza cehiz verməlidir? Bu yaşda yenidən ev təmir olunur deyə cehiz istəyir. Ananın da verməyə imkanı yoxdur. Ailə kimi baxmır. Sonra anar müəllim, həmin vaxtdan sonra mən qızıma dedim, səhər açıldı. Mənim üzüm gözüm şiş, dabanı ilə gözümə vurub, hətta gözümdə çəplik yaranıb, başıma döydü. Yaxşı, bunu ananı görmürdü. Ana görür, ana deyir ki, mənə çıx get. Yaxşı, orada nə söz işlətmirsən, deyirsən onunla mən şantaj eləyirlər. Bəli, həmin səslə, danışımda danışım deyim sözü axıra kimi. Tamam, səni döydü həmin günü üç dəfə. Həmin günü döydü, qızıma dedim ki, o yatmışdı, səhərə, gecəni yatmadı, səhərə yaxın yuxuya keçdi. Ev günü idi, iş günü deyildi. Mən qızıma dedim ki, qızım, atanın telefonu xəlvət gətir mənə, ya mən özümü, qohumlarım mənə sahib çıxır, çıxsın. Çıxmırsa, mən özümü orada stansiyanın yanında kanal var, kanala atım, canım qutarsın. Mən başqa çarə, çünki mən
mənim qohumlarım mənə deyirdi, öl otur, sən dayan, dayan, balaların üçün yaşa. Yaşayırdım, amma mən heç kimə səzimi duyura bilmirdim ki, mən ölürəm o evi. Əsid gəlsin. Sonra mən həmin vaxtı qızıma dedim ki, qızım, nənəm, bacıma zəh vurdum, anama zəh vurmadım ki, yüksək təzikli deyim, bak keçirdər, atam yox, bir anam var. Qızım gətirdi, dedim, qızım, səs yazanı açaq, səs yazanı, mən heç bir qohumma sübut eləyə bilmirəm ki, bu insanlar məni öldürür. Bu insan məni təhqir elədiyini, söydüyünü, vurduğunu, şiddət elədiyini, bəlkə qohumlarım eşidə mənə yazığı gələ, mənə kömək eləyə. Nə dedin qızım? Qızıma dedim, orada qızıma dedim, səsi açdıq, bunlar gəldi, çıxdı evdən, dedi ki, anam gir, gəldilər. Bacıma dedim, məni qutarım buradan. Bacım dedi, dedim, 2 saat, 3 saat sizə vaxt verirəm. Əgər gəlməsəz, mən özümü atıram kanala. Bunu yoldaşının telefonu ilə mesajlaşırsan. Bunu yoldaşımın telefonu ilə zəng vururam, mesajlaşmıram. Aha. Bacıma zəng vurdum. Bacım dedi ki, heç kimə görə özün ölməyə dəyməz. Sənin balalarım var. Doğru. Sən balaların üçün yaşamalısan. Sən özünü öldürsən, deyərlər ki, nə səbəbdən özünü öldürdü, nə günahı var idi. Mən də həmin vaxtı bacım başa salandan sonra dayandım, biraz sakitləşdim, geriyə çöndüm. Qızım ağlayırdı ki, ana bizi qoyub öl. Öldükdən sonra başıyla ağlamağa. Sən dirivə yerdir, qurmula isə. Tamam, tamam. Sonra həmin səslər başa anamgir gəldi, sonra anamgir gəldi, qapını açdı. Qıza dedim ki, get atanı durquz, durquzdu. Qaynanam həmin vaxtı çıxdı evdə. Sonra biz də həmin səslər, sənin qızın belədir, sən mənfur düşmənin adını mənə dedi, söyüş-söyür, təhqir eləyir, həmin yerlərdə kəsib doğrayıb, əgər düzgün insansa, mən insansansa, o həmin yerləri kəsmə, doğrama, öz söydüyünü, təhqir elədiyini, evdən necə qovduğunu da bil. Sənin səslərini saxlayıb, deyilmi? O sənə söylədikcə, sən ona cavab qaytarırsan. Cavab qaytarmışam, dalaşmışıq, insanıq, anam qışqırıb, mən qışqırmışam. Sonra anam ona əsəbləşdi, mənim uşağımı döyür, mənim uşağımı döyür dedi. Anam ona dedi ki, görək, aha, tamam. Anam ona dedi ki, sən uşağını istəyirsənsə, 14 il mən sənin balalarına görə qurban vermişəm uşağını. Mən də sənin uşağını istəmirəm, aparıram uşağımı. Əl çək, mənim bədənim bir vəziyyətdə, üzr istəyirəm hər kəsdən bu sözü dediyimə görə. Mənim bədənim bir vəziyyətdədir ki, heç mən onda da çəkmədim. Vəziyyətinin bu halı ilə bağlı hər hansı bir ekspertiza rəyi var? Getmək istədim, imkan vermədilər, Lalə xanım. Mənim çarəsizliyim ondadır, mənim qohumlarım imkan versəydi, mən bugün bura çıxa bilməzdim. Qohumların heç bugün bura çıxmağına da imkan vermirlər, abala. Sən qohumları burax. Sən mənə bir söz de, o mesajda hansı cümlə var ki, o səni onunla şantaj edir? Sənin anam deyir ki, orada, sən mənim uşağımı, mən açıq danışıram, heç bir şey yalan demirəm. Mən bunu deyirəm, de ki, rahatla anlayırsam mı? Və o səni artıq bununla qorxuza bilməsin. Anam deyir ki, sən mənim uşağımı öldürürsənsə, mən də sənin uşağını istəmirəm. İlk elə deyir, əsəbləşdi insandır da, ana da əsəbləşdi. Yəni, dedi ki, məhkəməyə verəcəm ki, siz özünüz demirsiniz ki, uşağı istəmirəm. Bir də təzdənən bu belə dalaşdıq, məni götürdülər, gədər o yol boyu böyrəyimə nə qədər təpiklə vurmuşdursa, dərman içə-içə gəlirdim. Həmin orada dedi, bir-birimizdən dalaşmışıq insanı, bilmirəm ağzımızdan səhv söz çıxıb-çıxmayıb. Onlar insanı həmin sözlə, həmin səslə ki, qaynanam mənə deyir ki, məhkəmənin qabağına qoyacam bu səsləri. Dedim, qoy. Yəni, hansı səsi? O səsi ki, sənin anan deyir ki, uşaqları istəmirəm. Normal bir halda birinin balasını vuranda gəlib o sözü deyəcək. Buna görə mi sən qorxursan? Yox, qorxmuram. Xeyr, qorxmuram. Bundan mı şantaj olunursan? Versin, Arzu belə düşünür. Onu hansısa bir məhkəmə sədri o səslə, öz də ananın anasının səsinə bunu heç vaxt eləyə bilməz. Məhkəmə qulaq asmadı, Aytən xanım. Heç qəbul eləmədi. Məhkəmə sənin uşaqlarına qulaq asmadı. Əlbəttə etməyəcək. Qəbul etmədi. Məhkəmə dedi, o sizin ailə işinizdir. Danışıqa mən qulaq astım, orada mən dünən məsəl üçün öz ürəyimdə səni qınıyırdım. Niyə? Çünki sən övladınla danışdığın zaman sanki onu yox, oradan əmlak istəyirsən. Bax, mənim düşüncəmdə dünən elə qalmışdı, ona görə mən bugün o necə olursa özümü efirə çatdırdım. Dünən amma danışıqdan o evə mən gəlib. Əmlak hissəsinə toxunacaq, əslində orada bir cümlə var. Yox, Fatimə xanım haqlıdır, belə bir söz keçir orada, özdə 2-3 cümlə. Bilirsiniz, xeyr, bilirsiniz niyə? O vəziyyətə qoyublar səni, niyə qayıtmaq istəyirsən? Aha, mən qardaş yanında bugün sabah subahiyyə... Yaxşı, sənə məsələsi olan o, qohuma görə mən niyə sənə bir otaqda alıb? Arzu, əmlak məsələsinə gələcəyik.
Əmlak məsələsinə gələcək. Gəlin ən sonu əvələ gətirməyək. Hələ problemi görək hardan qaynaqlanıb. Necə olub? Əmlak həmişə ən sonuncudur. Mənə bir cavab. Səni anangilə gedişin, gəlişin rahat idimi, yoxsa səni anangilə buraxmırdılar mı? Gedirdim, yox, gedirdim. Onu yalan deyə bilmərəm. Bəs ananı sənin evinə necə? Xeyr, gəlmirdi. Onu iki ildə anam gəlmirdi. Dedi ki, gəlməsin, zəng vurub, xəbər mi? Dedi, anam dedi, siz dolanın, mən gəlmirəm. Tamam, o zaman sənə deyim ki, telefon bağlantımız var. Sizə anan gildi, ama anasını bəyənmir. Bəyənmir. Zəng var sənə görə. O da özlə qaynanasını bəyənmir. Yəni, nəvəsinin yanında görürsünüz, deyir ki, xatirə. Necə müraciət edin qaynanaba? Heç bir şey. Niyə? Çünki mənim ilk gedən vaxtı onun oğlu mənim rəhmətə getmiş, cavan atama söhüdü. Ondan görə heç bir şey. Sən gəlin gedən günü, bəzən var bu qızlarımızda, gəlin gedəndə toy günü başlayırlar. Ana, maaşdan hər şey yanlış. Sonra keçir artıq nəniyə, ondan sonra bax ki, az deyə müraciət edirlər, üzr istəyirəm sizdən. Və yaxud da ki, heç müraciət eləmirlər ona. Müraciət etməyənlərdən biri bizim yalnız. Atanıza söydü, hə? Xeyr, gəlin köçdüyüm yox, haradasa utandım, əvvəl deyə bilmədim. Düzü. Sonra yavaş-yavaş özümü alışdırmaq istədim. Sonra başladı mənə söhüş təhqir. Ondan sonra dedim, sənin babanı stop eləyək. Siz gəlin köçdüyünüz vaxtdan ilk öncə sizin başınıza bax bu oyunları gətirdiyi halda niyə iki dənə də uşaq dünyaya gətirirsiniz, bax, bu cür ailədə. Bu bizim ən yaralı yerimizdir. Həmişə veririk, cavabını da ala bilmirik. Nə cahil? Cahil ailədə, cahil olsay, yox, cahil, mən razı deyiləm. Kimlər artıq razı deyiləm, siz cahil. Mən bu sualı artıq verməkdən yorulmuşam, çünki cavabını ala bilmirəm. Varisin, hamı deyir ki, pis oğlan idi, döyürdü, içki içirdi, neynirdi, döyürdü, içki içirdi. Tünzalə ilə 5-ci uşağı istəyirmiş. Nə etsin bu oğlan? Nə etsin? Pis idi, niyə dördünü dünyaya gətirirdi? Nə olsun, cavab verən mi var? Artıq gətiriblər. Sadəcə burada mesaj göndəririk ki, bugün gəlin gəldikləri ailədə neçə ilin qanunlarını silib öz qanunlarını yazsınlar. Bu düzgün deyil. Mən də bir məqam. İndi bizdə telefon bağlantısı olacaq, amma qaynanan deyirsən ki, ölən atamı bu heç bir halda... Qaynanan yox, yoldaşım. Yoldaşım. Bu heç bir halda qəbul olunmur. Yəni, atalar nə ölüsü, nə dirisi söylməməlidir. İşiniz var, özünüz aranızda həll edin. Sizi illərlə böyütmüş anatayla nə işiniz var? Digər tərəfdən də, yəqin ki, bir səbəb var ki, sizin ilk problemlər qaynaqlanmağa başlayıb, ananın sənin evinə gəlişinə qadağa qoyulub. Bütün bunlarla bağlı Baldızın danışacaq. Baldızı zəng edib, Baldızı. Bir şey vurgulamaq istəyirəm. Baldızım həmişə öz xeyri üçün danışıb, həmişə. Heç vaxtı. Amma Arzu, səni dinlədiyim kimi Baldızını da dinləməliyəm. Bilə ki, vurgulamaq istəyirəm. Deməli cavabım verir cavabını. Bir söz deyim. Dediniz ki, yoldaşım mənim qardaşımı söhüdü, ondan sonra mən qaynanama müraciət eləmədim. Qardaşım yox, atamı. İndi kimisə də söhüb. Qaynananızın günahı nədir yoldaşını söhüdüyünüzə görə? Mən onu anlamadım. Qulamaq istəyirdi, deyəsən. Göstərir ki, heç də belə, necə, nə dedi bayaq özünə? Cahil deyilsən, hətta öz hegemonluğu göstərmək istəyəmsən o ailədə. Silif, xeyr. O ailəyə heç vaxt hegemonluq göstərə bilməzsiniz. Sən ailədə qaynana ilə hegemonluq aparırsan, qaynanaya müraciət eləmirsən. Qaynana bu evin böyüyüdür. Telefon bağlantımız var. Hər halda bacısı bütün bunlar barədə danışacaq. Dostlar, xətti hazır edin. Mən istəyirəm təsir dairəsinin baş sponsoru Dəniz EGC-yə minnətdarlığımı bildirim. İdeal bədənə sahib olmaq istəyən hər kəs qadınlı, kişili ekrana yaxın əyləşsin. Azərbaycanda bir ilk barəsində sizə məlumat verəcəyik. Dəniz EGC metodu ilə ölkəmizdə 10 minlərlə insan şüuraltı inanclarını dəyişərək artıq çəkidən azad olublar. Şirkətə müraciətiniz zamanı artıq çəki alma səbəbinizi əvvəldən soruşacaqlar. Doğulduğunuz gündən bugünə kimi sizə bir beyin xəritəsi cızacaqlar. Daha sonra isə sizə özəl dəyişim proqramı təyin edəcəklər. Dəyişim müddətində isə nə edəcəksiniz? Ən gözəl tərəfi budur. Yenə eynisi ilə yeyirsiniz, içirsiniz. Həyatınızda heç nə dəyişmir. Hər şey burada dəyişir. Bunun üçün Dəniz EGC deyirik, əlaqə nömrələrini görürsünüz. Dünya təcrübəsində olan bir yanaşmadır. Zəng edin, siz də yaxınlaşın və həyat tərzinizi dəyişmədən çəkilərinizdən azad olun. Kristina, yaxşı xəz həm zəriflikdir, həm də zərafət deyirlər. Əsl Kristina
Zinanın mövsümüdür, belə deyək. Çünki bugündən Küləklər şəhərində yağış yağmağa, hava soyumağa başlayır. Dəbə istiqamət verən bütün cəsur qadınlar da yolunu Kristina'ya salır. Kristina İtaliya, Yunanistan, Kanada və Türkiyə istehsalı olan fərqli xəzlərlərlə yeni sezona bir möhtəşəm giriş edib. Əziz xanımlar, hər birinizi çağırırlar. Bəylərə də deyirlər ki, bayramlar gələcək. Xanımları sevindirin. 2023 kolleksiyasını görmək üçün Kristina'ya gəlin. Günay Əliyev, Amerika Ortokaratorluqlar Akademiyasının özü oftalmoloq cərrahımızdır. Günay Əliyev ölkəmizdə ilk dəfə gecə linzalarının tətbiqinə başlayıb və uşaqları eynəkdən azad edir, miopiyaları kontrola alır. İstənilən yaşda deyir, eynəkdən tam azad etmək və 100% görməyə qovuşdurmaq bizim işimizdir. Yeni nəsil eksimer lazerlə və ya Amerika istehsalı olan ağıllı linzalarla gözəl gözləriniz gözəl görməli. Güləriz və peşəkar komandası ilə sizlərə xidmət etməkdən qürur duyur Günay Əliyeva. Günel Ümid isə Azərbaycanda ilk uşaq, sinir və metabolik xəstəliklər uzmanı, Avropa Nevroloqlar Assosiasiyasının üzvüdür. Günel Ümid tərəfindən epilepsiya, autizm, spektr pozğunluğu, əqli gerili, nitq inkişafının gerili, fiziki inkişaf gerili, yuxu pozğunluğu, əzələ zəifliyi və s. kimi nevroloji xəstəliklərin laboratuvar və cihaz müayinələri vasitəsilə beynəlxalq diaqnostikası və təbii ki, sağlamlığa qovuşana qədər müalicəsi aparılır. Röya Musayeva isə iflic uşaq serebral iflici, skalyoz, osteoxondroz və kifoz kimi xəstəliklərin müalicəsi üçün qaplarını balalarınızın üzünə açıq elan edir. Almaniyada vertebroloq osteopat kimi ixtisaslaşmış və ölkəmizdə uşaq serebral iflicində ana Daniel metodunu tətbiq edən yeganə həkimdir Röya Musayeva. Rövşən Əsənov zob şəkərli diabet xəstəliklərindən əziyyət çəkənləri öz qəbuluna dəvət edir. Xüsusən də 29 oktyabr tarixini vurğulamaq istəyirəm. Əziz Quba sakinləri, Qusar, Xaçmaz, bütün şimal bölgəsinə müraciət edirəm. Rövşən Həsanov 29 oktyabr tarixində Qubada referans tibb mərkəzində olacaq və zobdan şəkərli diabet, hamiləli şəkəri, piyləmə, artıq çəki problemi, sümük əriməsi kimi problemləriniz varsa Türkiyədə təhsil almış, Amerikada ixtisaslaşmış Rövşən doktora müraciət edin. Və Baldızı salamlamaq istəyirəm. Baldızın adı nədir? 1-4-2-6. Hə, yaxşı, onda mən deyim. 6 dənədir, maşallah deyək də, Allah saxlasın. Öz ailələri üçün onlar da bir can parçasıdırlar. Allah ayırmasın. Kimdir Elnurə, kimdir? Sevinç xanım, Sevinç Baldızındır. Sevinç xanım, salam. Salam, Layla xanım, salam. Sizi də salamlayıram. Sizin o gözəl ekspertləri salamlayıram. Çox sağ olun. Sevinç xanım. Gözəl ekspertləri götürürüm. Belədir ki, mənim ailəmdə olub, mənim deyəcəyim salları ona verdim. Tamam. Gəlin indi biz sizə sual verək. Baxın. Bibilər, qardaş balaların çox istəyərlər. Bunu bilirəm. Amma bir bibi qardaş balasını çox istəyəndə necə qıya bilər ki, o anasız qalsın, anasından məhrum olsun? Buna niyə mani olmursunuz? Bu dəqiqə məhzəyi verin. Edin. Bilmirəm, nə təzirəyə çıxırıb çıxmayıb. Bu mənim elə bir qardaşım uçağım, mən 6, elə bilir biz bacıyıq, bir qardaşıq. Aha, Allah qorusun. Mənim 6-7 dənə bacımın uçaqları var idi, mən onları o qədər çox istəyirdim ki, biraz qırağa çıxırım da sözdən. Mən mamam deyirdi ki, sən hələ qardaşım uçağı olanda gör onu nə təzirəyə çıxırsan. Düzü mənə heç bıçaqmırdı, nə təzirəyə o da qardaşım uçağı, hələ biraz bəkən, hələ bu mənim bacımın uçağı. Altı bacın gözünün ağı qarası bir qardaşı var, onun balasını elə istəməlidir. Bəs buna necə göz yumursuz? O uşaqlar sizcə anasız... Hamısının sizahını verəcəm, hamısı da məhkəmə kağızında da var. O zaman mən belə görürəm ki, ürəyiniz doludur, çox şey bölüşmək istəyirsiniz bizlə. Reklam fasiləsindən sonra qulaqsaq ki, sözünüzü kəsməyək. Hara getsə, Akşin kəndə gələcək. Bu düzdür. Evet, cəzasını alacaq. Tünzali ilə adı birgə hallandırılan Akşin iddialara nə cavab verəcək? Ya adını təmizə çıxaracaq, ya da... Akşin baş verənlərdə bir nəfərdən şübhələndiyini deyir. O Tünzalənin yerini bilirmi? Birazdan. Amma... Sadəcə Akşin deyil,
Akşinin atası və anası da telefon xəttində olacaq bir qədər sonra. Hər kəs üçün maraqlı olan isə Akşinin nə deyəcəkləridir. Bir qədər sonra Akşinə alo deyəcəm və bildiyimizə görə Akşin ölkədə yoxdur. Görək hardadır. Buyurun. Arzu xanımla bağlı olaraq gördünüz ən çox vurğuladığı nöqtə dedi ki, mən evli olduğum üç vaxtlarda mənim atama rəhmətə getmiş atamı söylmüşdü. O da hansı cavaba görə vermişdi, hansı suala cavab vermişdi? Sual o idi ki, niyə qaynanana nə ilə müraciət edirsən? Dedi, müraciət etmirəm. Yəni, həyat yoldaşına qarşı olan inciliyini onun anasına adı ilə və ya heç bir müraciət etmədən cəzalandırırdı. Əslində, burada təkcə ər-arvad davası yox, nəsillərin davası var. Və çox zaman da boşanmaların %80-i qızın və oğlanların nəsillərinin davası ilə nəticələnir. İnsanlar bunu bilməlidir cütlüklə. Bu gözəl bir nümunədir. Öz inciliklərini ailələrinə daşımamalıdırlar. Hər şeyi qaçıb anasına danışmamalıdırlar. Xüsusilə də boşanmalarda %80, yəni aparılan bu tədqiqatdır ya, boşanmalarda %80 boşanma səbəbi qız tərəfidir. Qızın anası atasıdır. Çünki qızlar hər köyün nə olduğu ailəsinə gedir çatdırır. Ana kimlənir. Burada qızın anasında günah var. Ana qapını çox açıq elan edəcəksə, Düzdür, qız neçə dəfə udqunduğunu da biləcək. Sən gedir, hər gün danışırlar, neyin ədin qızım, neyin nəhtər oldu, filan şey, günün danışır və ana kinlənir burada yezməyə. Səbəb bir gün bunlar barışacaq, amma artıq o evə gələndə bir stəkan çay ərinin qabağına qoymayacaq. Ər arvadın biz savaşını hər şey yaz yağışına bənzətmişik. Bu bir mənalı belədir. Amma valla neynirəm, tutalım mən qaynanayam da bugün sabah. Neynirəm o məcburi ana deyişi? Nə edirəm? Mənə ki, könüldən ana deyilməyəcək, lab xanım deyilməyəcək, xala deyilməyəcək. Mənim nəyimə lazımdır? Amma bunu oğlan deyil, onun atasına söhübsə. Get gülünü götür, gəl bura. Get, gülü götürsün, gəlsin. Bunu atasına söhübsə. Təsə bir də, ana deyir ki, bir uşağım var. Yox, oğlu ayrımıram. Mənim yanıma gəlmək gəlin. Çünki pisası var axı. Gəlin ona çay verməlidir. Bu vaxtında ayrı bu uşaqları, imkanınız varsa, aparın 5 otaq verməyin, 2 otaq verməyin. Ayrı qoqlasınlar da. Baldızı? Bəli, kim edir? Bax, onun yazığı müqəssir kimi olsun. Amma, amması var ya, bu kişi gəlib evdə birbaşa dəli olub, bunun təpiyini altına sağa bilməz. Deməli, mütləq bu onun üzrünə qayıdır, o da qalır, çarəsini vurub dağıdır bunu. Baldızı indi danışacaq. O ana indi xoşbəxtimi qaynana? Üç dənə onun oturub gəlin qulluğu görən bir vaxtında balaca-balaca uşaqlara baxır. Amma bir də bir məqam var. Gəl, gəl, balam, gəl, gözləmə, gəl, görün. Ay, Vüsal, Vüsal, gəl. O da düzgün deyil. Yaşı, bir məqam da. Azərbaycanda xoşbəxt qadın var. Bir məqam da var. Altı bacının bir qardaşıdır. Bunu əslində üflüyə-üflüyə qardaşlar. Gəl, xoş gəldin. Gəl, öp görüm, öp görüm. Allah Allah, bugün, bugün yaxşı gülə bax, nə gözəldir. Kim almışsan bunu? Gəl, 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 görün bura. Gəl burayı, gəl bura. Sən bunu hardan aldın? Xoş gəldin. Vüsal, Vüsal, bir dənə mənə söz dinə. Yağış yağanda aldın. Kimə aldın, Vüsal? Hə, bu gülü kimə aldın? Hə. Günel xalıya. Onu da apar Günel xalıya ver də, ona görə soruşuram. Axı, mən bilirəm ki, onu almışsa. Get Günel xalıya. Yox, elə onun gülü mənim. Deyə oradadır, axtarır. Vüsal Mirzəyev, 7 yaşı var gördüyünüz Vüsalın. Allahım, Allahım. Bu xalıya gülü, can. Gəl. Ana rəmisini də çox istədi, getdi, oturdu onun qucağında. Vüsalın 7 yaşı var. Onun şikayətləri nə idi? Anası deyəcək indi. Müalicəsinin nəticəsini də Günel xalası həkimi deyəcək. Nə idi şikayətləri? Mikrofon mənə, mikrofon. Hə, tapdın Günel xalanı. Ay, səni təbrik edirəm mən. Nə idi solmaz şikayətləri? Mənim dəlimdən tut. Təşəkkür edirəm bu verilişi açdığınız üçün. Estağfurullah. Günel xanıma təşəkkür edirəm. Allah ondan razı olsun. Onun yazdığı malizə sayəsində evladımda çox elə əlləyişlər olur. Nə idi? Əvvəl nə idi? Əqli inkişafın geriliyidir, qavramırdı.
Yaza bilmirdi. Onun sonra söz eşitmirdi. Buyururdum bir şey gətir, gətirə bilmirdi. Danışmırdı. Nitkində problem var idi. Çox agresiv idi. İndi şükür Allah'a şükür. Deyirsən ki 180 dərəcə dəyişib. Faktiki danışır, həkimini tapdı oradan, neçə adamın içindən. Gətirdi bura. Doktor, nə etdik? Çünki problem bir deyil, iki deyil. Görüldüyü qədər ananın bugün mən həyəcanından hiss edirəm ki, o zaman nələr çəkirmiş. Çünki indi o sevincini elə bir üzə verir. Problemlər çox imiş və biz nə etdik ki, bugün maşallah, maşallah. Məktəblidir mi? Məktəbə gedir mi? İkinci sinif. Allahım. Allah, nə gözəl. Allah razı olsun. Çox sağ ol. Susmur, indi susmur. Əvvəl danışmırdı, indi susmur. İndi şükür deyə üzr sevinirdin. Deyə ana maşın vurarsa kənara çəkir. Ay nə gözəl. Görürsünüz mü? Əvvəl özünü maşının önünə atırmış, amma indi anasına belə deyir ki, kənarda dur. Çünki bura inkişaf etməyə başlayır. Günay xanım, nə etdiniz? Bir də mənə deyir ki, mən Lalə xalanı çox istəyirəm. Mənə demişdi, onu maşın eləyəcək. Reklam fasiləsində, reklam fasiləsində qəşəng bir xəbər almışam. Eşidirsən, ona görə məni bir dənə də öp, kefim lap düzəlsin. Nənə yenə də öp, nənə də demişdi. Ox, ox, Allah. Axır vaxtı belə yaraşıqlı mən. Bəli xan, televizordan sizi öpür. Bir sizi öpür, bir də məni öpür. Ay Allah, quzu kəsər. Günay xan, nə etdik? Lalə xanım, burada qısa müddətdə çox böyük irəliləyişlər əldə elədik. Mamasının dediyi kimi danışığında, nitqində, ağlında çox böyük geriliklər var idi. Burada metabolik tarama yardımımıza gəldi. Yəni, metabolik tarama nədir? Nədir? Hər dəfə deyirəm. Biz qan təhlilləri götürürük, Türkiyə göndəririk. Qanda müxtəlif hər hansı bir maddə çatışmazlığı olduqda metabolizma pozulur və aralıq maddələr toplanır. Aralıq maddələr də beyni zədəlir. Xanım deməyi utandı, cinsiyyət sferasında da biraz problemləri var idi. O aralıq maddələr toplanır və müxtəlif sahələrə təsir edir. Birində qıc olma verir, birində görmə sahəsinə, eşitmə. Bu uşaqda cinsiyyətə təsir etmişdir. Biz həmin o maddələri aşkar eləyəndə çatışmamazlıqları yerinə bərpa edirik, artıq aralıq maddələri bədəndən xaric edirik. Bu zaman həm nitqində, həm ağlında irəliləyiş olur. Cinsi sferadakı problemlər də avtomatik olaraq artıq bərpa olundu bu uşaqda. Aydındır. Şükür. Belə başa düşdüm ki, onun sadəcə bugünü deyil, uşaq deyil, gələcəyi də xilas olunmuş olundu. Ona görə Günel Ümit sizə xüsusi təşəkkür edirəm. Günel Ümitin yanına şükür. Adam ümit yanına ümitsiz mi gələr? Əziz valideynlər, heç vaxt ümidi üzməyin, həmişə deyirəm. Şükürlər olsun ki, buna görə də şükür edirəm. Bizim Günel Ümit kimi həkimlərimiz var. Təşəkkür edirəm, doktor. Sağ olun. Sağ olun. Sağ olun. Təşəkkür edirəm. Bir də xanım, çox sağ olun. Siz sağ olun. Gəl, anasının yerinə də öpsün məni. Anıya çoxlu salamlar deyəsiniz. Çarıq göndərmişdi, çünki çox ümitsiz gəlmişdilər. Göz yaşı ilə gəlmişdi nənələri. Çox yerləri gəzmişdilər. Xeyri olmamışdı. Xanım deməyə yəqin həyəcandan unutdu. Lailə xan, sizi efirdən görəndən sonra veriliş vasitəsilə gəlmişdilər və sizə çox böyük təşəkkür edirlər. Nə gözəl, mən də təşəkkür edirəm. Nə yaxşı ki, bu veriliş var. Nə yaxşı ki, siz var ki, Xəzərim sağ olsun. Bəli, vasitəçi olmuşdu. Sağ olun, minnətdaram. Günay xanım dedi ki, bizə Moskvadan da çox saylı salamlar var. Buradan biz hər kəsə qucaqda, özdə alimlər bizi salamlayırlar. Alimləri profesor Nicat doktor xüsusilə dünən gecə mənə yazmışdı, neyrocərrahdır və bütün Seçinov adına universitetin profesor heyəti bizə salamlar deyir. Xüsusən Lalə Azərtaşın pərəstişkəri olduğunu bildirirlər. Universitetin bütün alimlərinə, müəllimlərinə buradan təşəkkür edirəm. Əleykümə salam. Çox sağ olun, Günay xanım. Siz də çatdırdınız, vəsilə oldunuz və Sevinç xanım xəttədi davam etdirək. Sevinç xanım. Alo, Sevinç xanım. Bəli, Sevinç xanım, siz dediniz ki, bir-bir danışacaqsınız. İndi biz sizi sakitcə dinləyirik. Deyin görək, hardan başladı? Necə oldu ki, qardaşınızın ailə vəziyyəti gəldi, bugünkü duruma düşdü? Bax, deməli, bu Arzu xanım mənim rəhmətli dayımın bazısı qızıdır. Yəni, bu... Sistemdə. Bununla da əlavə, onun maması ilə mənim mamam... Deməli, bunlar şey olublar, bir uşaqları olublar. Bir uşaqlarıdır. İndi onun da çox gözəl ailələri var. Məsələn, çox onun gözəl dayıları var. İndi o deyirin, efirə mənim çıxmağa qoymurlar. Niyə qoymurlar? Çünki onlar o arzunu, necə ana olduğunu, necə insan olduğunu bilirlər. Başa düşdünüz mü, Layla xanım? Yəni, biz hepsi... Olar mı ki siz deyəsiniz, necə birisidir, biz də bilək?
Mən arzu buradadır deyə, arzu haqlıdır deməli deyil Sevinç xanım. Siz deyin, biz də bilək. Görək siz mi haqlısınız o mu? Bilirəm, Lailə xanım, bu insan sənin qapına gəlibdir, səndən imdat istəyir. Əlbəttə sən onu dinləməlisən. Mən çox gözəl başa düşürəm. Siz orada haqqını haqa verən deyilsiniz. Bir də mən bir şeyin tərəfdarıyam. Uşaq anada olmalıdır. Bu bir mənalı belə olmalıdır. Niyə atadadır? Danışın bizə, zəhmət olmasa. Danışdım. Bax, bunlar ailə quranlar 16 ildir, özü deyilsin. 16 ildir o ailənin qalmağında səbəbkarı mənəm. Yalancısa studiyada deyilsin. Elə olubdur ki, bu adam, bunların ərarvat sözləri heç vaxt düz gəlməyir. Nəyin üstə düz gəlməyir? O uşaqlarım üstə, Lailə xanım, bilirəm, inandırıcı deyil. Geç kəs inanmaz. Məsəl üçün, indi qıraqdan biri baxsın, mən heç ağzını tanımdam. Elin gözü tərəzidir. Siz deyin, lazım olan həqiqətlərə inanılacaq. Siz deyin, siz deyin. Aysol, o ailənin qalmağında yeganə səbəbkar mən olmuşam. Neçə dəfələrlə o körpə-körpə uşaqlarını atıb gedib. Sevinç, mənim qaynatam olub və anam olub burada. Mənim anam sizi 14 il qurban verib sizə. Sən olmamsan, sən mənim ailəmi dağıtmışsan, mən hətta qaynanamla da yaxşıydım. Sənin bacın xatirə ilə sən eləmsən. Sevinç, sən idin deyən ki, mən dedim sənə zəng vurdum. Bura çıxmamışdan 10 gün qabaq, sənin yoldaşına da əmi deyirəm, atamdan da 3 yaş, 4 yaş böyükdür. Sizə dedim ki, mən çıxmaq istəmirəm, cəmatın içində lazım deyil. Siz geri çəkilin, mən alimenti sizə nə ilə verim, mənim uşağımla görüşə imkan vermirsiniz. Sənin yoldaşın dedi ki, ölüb oturaydın da yerində. Sən niyə qızı? Dedim ki, qıx əstəyəm, qızılımı istəyirəm, malicə oldum, başıma vurub Lalə xanım. Mənə dedi ki, get hara çıxırsan çıx, Lalə Azərtaşa çıxmırsan, Karataşa çıx. Biz nə biliriksə, onu eləyirik. İndi mən çıxmışam. Əgər yaxşı insansansa, Sevinç, gəl burada danış. Sən idin deyən ki, sənin nəslini pulumdan satın alarım. Sual verin ki, Lalə xanım, bu insanın bir yoldaşı işləyir, 3 uşaq oxudub, neçə yerdə ev işi, bu insanın birdən özü də işləmir. Ilə bastırır. Sual verirəm. Buyurun Sevinç, sual verirəm. Sualını mən də cavabını verim. Sən sizsiniz mənim ailəmi dağıdan. Lailə xanım, Lailə xanım, mən onun bilirsiniz, o metodistdir. O səs yazması var uşağın. Bəli. O məktəbdə gəlir. Mən indi sizə sual verəcəm, siz arzuya sual verin, cavabını taparsınız. O evdə niyə köşk edir? Onun səbəbini sizə deyib, hansı ki onun təhsil yazması var, görsəniz, yox, qabaq qadın özünün... Deyin, ona görə sizlə bağlantıdayıq. Deyin, deyin. Bayaqdan bir neçə şey deyirsiniz, amma konkret əlinizdən fakt ala bilir. Deyin, görün, niyə çıxdı evdən getdi? Şər atır. Ona görə çıxdı getdi ki, bu adam, şahidlər də var, gələrsiniz çəkilişə, özünüz orada görəsiniz. Gələrik, onu deyirik, siz öz sözünüzü deyin. Uşaqlarını, o uşaqlarını elədiyi zulumu, uşaqlarını sübut da var. Məhkəmədə uşağı özüdür. Bax, 15 yaşında danışdırdığı uşağı əhqaf geyindən davan keç deyir, yey uzun o dəmir. Onu atıb atası içdə olanda. Uşağın qavaq dişlərini sındırıb. Sübut da var. Ekspertdən kağız gətir. Gəl, kağız gətir həkimdən ki, mən eləmişəm. Niyə yalan danışırsan, ana öz evladını elə eləyir? Ay Allah, ay Arzu, ay Arzu. O sözümü danışım da, evi yoxdur. Elə idi, sən məhkəmədə... Uşağın beyni doğub bir ayda oradadır, Narınç xanım. Niyə boynuna aldın ki, boynuna ki, bəli, mən uşağımın dişini qırmışam. Niyə aldın? O boyda məhkəmə idi, hakim idi. Hakim sən uşağın dişini qırmaqla tanıyır. Hakim səni uşağının, onun qızı var 13 yaşında. Məhkəmədə arzu boynuna aldı ki, dişini o sındırıb, deyil mi? Xeyr, xeyr, yalan deyir, şər atır. Hətta həmin hakimdən müsahibə də götürə bilərsiniz. Yalan deyir, Lalə xanım. Şər atır bu insan. Ələkbər Hüseynov, xaiş eləm, əgər bizə baxırsa qoşulsun. Bəli, məndədir. Gətirmişəm. Sonra qızı ilə... 13 yaşında qızı, onunla bax. O məhkəmədə onu boynuna alışsa, hakim də onu ikinci dəfə məhkəmədə qaldır ki, bala, sən uşağın dişini qıran ana döyürsən. Bax, özü boynuna alışsa, heç bir söz demirəm. Dayın uşağın dişini qıran içindədir. Bax, o qızını, o iki, bax, hansı ki səs yazdırıb çıxarır, onu da bilirik. O, onu gəlir, o da nə vaxt gəlir, uşağı artıq evdən tök deyilir. İndi səbəbini uzun-uzadır. Danışa da bilərəm,
Yani vaktinizi almayayım diye. Yani özü... Xanım, 26, siz biz çekilişe de gelin. Siz bize studiyaya gelebilirsiniz mi Sevinç Hanım? Çok layla karım. Ben bu evre de inanılmaz çok alemden çok böyle... zorla çıkmışam. Düzgün insan sansa gel. Efirde utanılacak hiçbir şey yoktur. Düzgün insan sansa gel. Sübut el özünü. Niye sübut eləmirsən? Sübut elə. Düzgün insansa kardeşin da, sen de, anan da. Gəlin çıxın. Mənim evimi 5 baldız bir de qaynanam yıxdı. Ay bala. Siz yıxdınız mənim evimi. Mənim yoldaşım da əvvəllər yaxşıydı. Bunlar elədi. Pulla satın alırdın məni. Deyirdin ki, çıx Karataş mənə nə edəcək? Bax bu da Azərtaş, gəl. Birinci bir dəqiqə. Mənə söyləyin. Tez-tez bu ifadəni işlətmə. Birinci dəfə işlətdin, sakit durdum. Karataş yanadar gəlsin, üzümə desin. Azərtaşla danışırlar. Heç nə də deyə bilmirsən. Bu şeyin üstünə çox dayanma. Kənarda çox söz deyilir. Mənim üçün də deyiləcək çox söz. Yox, Layla xanım, o olur çox gözə bilir. Gəl, belə danışam. Siz... Sizə sual verim. Sizin yəqin ki, özünüzün ailəviz, balalarınız var da. Siz niyə bu qədər qardaşınızın ailəsinə, o ailədən siz artıq çıxmışsınız, başqa özünüzün ailəviz var. Niyə bu qədər qardaşınızın ailəsinə müdaxilə edirsiniz? Niyə bu qədər anamızdan qardaşınızın gəlinə müdaxilə edirsiniz? Nə haqqınız var sizin? Qoy, mən onu deyim, mən onu deyim. Mənim... Deməli, atam rəhmətə getdi, 3 il gedir, gedəcək, 3-cü il olacaqdır. Bu adam, təsəvvürünü aparın, ipə yatmır. Mən özü də Allah şahididir. O həmsə madiyyəsdir ki, sən mənim anamsın. Onun anası... Mən sənə sual verdim, siz nə danışırsınız? Onun buyur. Yaxşı, buyur, bayaqdan dediklərinizin içində bir mənə oydu ki, uşaqların dişini sındırıb məhkəmədə də bunu qəbul edib. Qızı ilə də bağlı nəsə deyirdiniz. 13 yaşlı qızını nə? 13 yaşlı qızının da inanın ki, tutub əğın altına qoyub, gələsiniz çəkilişdə danışdan, əğın altına başını qoyub, saçını dağıtıb içində çıxarıb. O uşaq neçə aylardır, illərdir uşağın başı ağrıyır. Özü gözəl bilir onu. İndi boynuna ağlayacaq, bir də ilaq ona məhsal verir. Və hər şey yalan tutar. O uşaqların nəfər deyir. Xayiş edirəm, Lalə xanım, xayiş edirəm, mənim uşaqlarımın məktəbə getdiyi müəllimlər, qonşular, qohumlar artıq dərəcədə mənim nətər uşağımı səliqəli, təmiz, tərbiyəli göndərdiyimi xayiş edirəm, qoşulub efirdə deysinlər. Səliqə, təmiz ayrı da, amma evlat da deyir ki, dayımla məni duymayacaqsınız ki. Biz gələcəyik çəkilişə, Sevinç xanım, amma şərait yaradın, uşaqlarla da həm söhbət olaq. Hər halda ən düzgün uşaqlar deyəcək. Birinci seansdan başa düşər ki, uşaqlar deyəcək. Dünyada 30 ildən çoxdur uğurla tətbiq olunan möcüzəvi aparatlar ilk dəfə olaraq Azərbaycanda Amerika Beynəlxalq Nevrorequlyasiya və Tədqiqatlar Dərnəyinin rəsmi üzvü Psixologiya Elmi Tədqiqat İnstitutunun elmi işçisi klinik psixolog Narın Rüstəmova tərəfindən gətirilmiş 7-dən çox möcüzəvi aparatlarla bir çox problemlərə qısa zamanda və bir dəfəli son qoymaq mümkündür. Əgər evladınızda əziz analar, autizm əlamətləri, nit geriliyi, əqli geriliyi, motor geriliyi, uşaq serebral ifliciyə, öyrənmə çətinliyi, diqqət pozuntusu, hiperaktivlik, aqressiya, həyəcan təşviş, depressiya, yuxu pozuntusu, əsəbilik, yaddaş zəifliyi, panik atak və s. varsa, o zaman əlaqə nömrələrini görürsünüz. Narınç xanımı da hər kəs çox yaxşı tanıyır, yaxınlaşa bilərsiniz, balalarınıza yardım edəcəklər. Leyla Zülfü Qarıba isə təsir dairəsi adından yaxınlaşın deyir. Əgər evladınızda gecə yatanda nəfəs ala bilmirəm, çəpər əyriliyi var və yaxud boğazımda ət var, tez-tez xəstələnir uşağım deyirsinizsə, o zaman Leyla xanıma yaxınlaşın deyin, təsir dairəsindən gəlmişik, ödənişsiz, heç bir təmənna ummadan sizin uşaqlarınızı müayinə edəcəklər, daha sonra nə lazımdır deyəcəklər və yeri gəlmişkən boğaz burun ətinin kəsilməsini Leyla xanım Zülfü Qarıba termal welding cihazı ilə icra edir. Bilirsiniz ki, ağrısız, qanaxmasız 5 dəqiqə sonra uşağınızı götürüb gedəcəksiniz. Ümumiyyətlə, nə qulaq burun boğaz problemi varsa, lor cərrahımız Leyla Zülfü Qarıbaya etibar edə bilərsiniz. Vira Medical Group məqsəd yönlü fəaliyyəti ilə insanların sağlamlığının etibarlı şəkildə qorunması, müayinə və müalicəsi üçün daima çalışır. Mərkəzdə həkimlərimizi də görürsünüz, hamısı İran İslam Respublikasından dəvət olunub, kardiologiya, endokrinologiya, nevrologiya, pediatriya, alqologiya, urologiya, dietologiya, fizioterapiya və reabilitasiya sahələri üzrə olan həkimlərimizdir. Onlar həm xəstəni, həm də xəstəliyi güvənilir şəkildə idarə edə bilirlər. Mərkəz Nərmanov rayonu Əhməd Rəcəbli küçəsi 207 ünvanında yerləşir. Nazlı Qasımova, əziz gəncəllər, Gəncəyə gəlir 29-30 oktyabr tarixində.
Mədə bağırsaq, öt kisəsi, hepatit virusları, qaraciyər sirozundan əziyyət çəkənlər mütləq Nazlı xanımın qəbuluna yazılın deyirik. Unutmuruq 29-30 oktyabr tarixi Gəncə və Gəncə ətrafı bütün bölgələri bu görüşə dəvət edirik. Gastroenteroloji, hepatoloji problemləriniz varsa Nazlı xanım çözüm tapacaq. Müasir, innovativ tibbi avadanlıqlar və peşəkar həkim heyəti ilə referans estetik, plastik və rekonstruktiv cərrahiyyə mərkəzi xidmətinizdədir. Mərkəzdə yerli və Türkiyədən dəvətli tanınmış mütəxəssislər tərəfindən hər növ estetik, plastik və rekonstruktiv əməliyyatlar, kök hüceyrə transplantasiyası, damar cərrahiyyəsi, estetik ginekoloji əməliyyatlar, kosmetoloji və bədən korreksiyası prosedurları saç həkimi həyata keçirilir. Referans estetik mərkəzi sağlamlıqla gözəlliyin birləşdiyi məkandır. Ətraflı məlumat üçün ulduz 0033-ə zəng edə bilərsiniz. Qadın gülərsə dünya gülər. Analıq arzusunda olanlar, ginekoloji problemdən əziyyət çəkən xanımlar, International Medical Center-da cərrah mama ginekoloq kimi çalışan, Türkiyə, Amerika, Avropanın öndə gedən ölkələrində təkmilləşdirmə kursları keçmiş Yeganə Əliyeva riskli hamiləli qeysəriyyə əməliyyatı, ginekoloji açıq qapalı əməliyyat sonsuzluq kimi problemlərdə yanınızdadır. Və xüsusi vurğulamaq istəyirəm ki, 30 oktyabrda da Gəncə İstanbul Genetik Klinikasında olacaq və qəbullar həyata keçirəcək. Biz belə danışaq arzu. Biz sabah gedəcəyik onlara qonaq və çalışacağıq ki, Mingəçevirdədirlər, deyil mi? Mingəçevirdə yaşayırlar. Tamam. Və tamam, olsun. Bacısı qızı da deyib ki, bizlə gedə bilər ora. Uşaqları da... Hadisəni yayındırdı. Bəli. Biz bunun qardaşının döyməklə danışırdıq. Qadının döyməklə danışdı. Qadın xoşbəxt olanda övladı da xoşbəxt olur. Bəli. Qadın döyülür, gücü çatmır, balasını döyür. Qadını xoşbəxt edərdi. Qadını xoşbəxt edərdi. Qadın da çiçək açardı. Başqa bir şeylərdən qadın, ətirin qoxusu çiçək. Biz ona görə konkret sualları ünvanlamaq üçün ünvana gedəcəyik. Öz ailənizin işləri ilə məşğul olmursunuz. Problemlər ancaq məşğul ola bilər. Yo, indi bir şey var da, baldızın öz həyat yoldaşı var, öz evlatları niyə var. Niyə balalarının yanındadır baldız, mənim balalarım yanında deyil. Aytən, mən demirəm ki, Arzu... Təbii, reklam arası... Biz demirik, Arzu ideal qadındır. Arzunun danışdıqca, mən mimikalarına baxırdım monitordan, üzüm ona tərəf deyildi, amma monitordan Arzunu izləyirdim. Mən demirəm, Arzu idealdır. Onun dediklərində baldızın haradasa biraz həqiqət də var. Əgər sən ilk gündən inat göstərirsənsə və qaynanaya təzim deməyim də, müraciət, güzəştə getmək istəmirsənsə, problemlər buradan yaranacaq. Sadə məntiq. Amma, Arzu övladların görmək istəyir. Amma, Anar müəllim. Nədir, səbəb nədir? Uşağın dişi sınıb, bir dəyə dişi sınıb, sönməyib, sonra anası təqsirkardır. Ayağına su qoyub, işdə olub, yandırıb ayağını, anası təqsirkardır. Bəs bu yaşa kim çatdırıb bu uşağı? Çünki indi yanaşma dəyişir. Kim çatdırıb bu uşağı? Anaları uşağı da vurmalı. O da atasını təqsirkardır. Ona görə bu gündəyik də. Yox, aliment istəyir. Aliment istəyir, özü də hədələyir ki... Bu uşağı götürmək istəmir, döymür anası. Özü hansı Arzu xanımdan, hansı ki heç bir yerdə çalışmır, sənə bu işdə Emil müəllim yardım edəcək onsuz da. Emil müəllim yardım edəcək. O sadəcə məni özündən asılı saxlamaq üçün eləyir bunu. Nəticəni böyük məmuniyyətlə burdan elan etmək istəyirəm. Məhkəmə işimiz olacaq. Bütün prosedurlarda yardım edəcək. Məhkəmə günü səninlə iştirak da edəcək orada. Çünki nə baş verirsə versin. Təbii ki, uşaqlar deyəcəklər sən onları hansı dərəcədə döymüsənmi, döyməmsənmi. Narın çıxanım bir dəfə danışdırsa. Narın çıxanı da danışdırar, bizim suallar da, bura da dəvət edərik uşaqlar. Uşaqlar bizim üçün önəmlidir. Amma bildiyim bircə şey var ki, uşaq anada qalmalı. Düzdür, sənin kimi deyilənlər doğrudursa, dişin sındırırsansa uşağın səndə qalmasa yaxşıdır. Amma indi deyir də, qarşı tərəf həmişə eyni şeyi deyəcək. Bizim hər yerimiz, hər bir orqanımız xəstələnə bilər. Gözümüz zəifləyə bilər, dişimiz ağrıya bilər, böyrəyimiz xəstələnə bilər. Eyni ilə də ruhumuz da xəstələnir. İnsanın qrip keçirdiyi kimi ruhu da sanki qrip keçirir. İnsan xəstə, hər onda əsəbi olanı, nə bilim, problemi olan adam hamı bir-birinə boşansın, hamı bir-birinin övladlıqdan rədd eləsin, anasını saymasın. Hamı, qadının əsəb problemi var idi, aparardı, müalicə elətdirərdi yoldaşın. Xeyir, döyə döyəliyib, özün müalicə eləyərdi, öfqə kontrol problemi var. Bilirsiniz, gəlin digər tərəfdən də baxaq. 5 baldız cəmat biri ilə bacarmır. Hərəsi bir havada, 5 baldız, bir ana, bu qızın 6 dənə qaynanası olub götürəndir.
Bəli, özü Nəcül, Əzrail. Siz bilirsiniz, qarışdırır sizi bəzi məsələləri. Niyə? Bəlkə də 6 dənə yaxşı qaynanası olub, onu belə düşünək. Bəlkə arzulanan öz şərait yaratmış, baldızlar bu cür belə danışsa. Mən pis qaynana dedim mi? Yox, yox, yox. 6 fərqli xarakterli qaynana var. Və az öncə də dedim ki, danışanda onun üzünə baxırdım. Onun da səhvləri çoxdur. Çox əzrindən alır. Gün qoymuyub. Bəli, Nacarayla münasibəti görmüyor. Masandır, qarışmazdır. Ay, qaxam, əgər bu insan uşağını istəyirsə, uşağını götürsə, niyə mənə aliment kəstirir? Sonra da mənə deyir ki... Uşaq məsələsi yox, alimentə görə gəlmişəm. Xeyr, sonra da deyir ki, mən ilk öncə evladımı istəyirəm, alimentə görə çıxmamışam bura. Arzu, bəli. Arzu, bəli. Sən, mən evladımı istəyirəm, mən alimentə görə çıxmamışam. Mövzunu dayandırıram. Çünki mövzu doğru istiqamətə getmir, mövzunu dayandırıram. Arzu, bu nə böyük səhv? Bu nə böyük yanlış fikir anlama? Həyat yoldaşına da belə demirsən, ona görə bugün. Sən deyirsən ki, dedim ki, uşağını götür, alimenti alma. Arzu, dayan. Arzu, dayan. Arzu, dayan. Bu cümlə sənin ağzından çıxdı, efirə də getdi, dayan. İstiqamət yanlışdır, burada saxlayırıq. Lalə xan, mən sizə deyəndə ki, dünəndən o söz mənim beynimdədir ki, bu insan uşağından çox, bu əmlakin söhbətini aparır burada. Sabah çəkilişə gedək. Əgər razılıq varsa, sən aliment verməyəndə verə bilirsən uşaq, biz xahiş edək həyat yoldaşından, o da bir jest etsin, alimenti almasın səndən, əgər dava bu davadırsa. Xeyr, mən evladımı istəyirəm, Lalə xan. Mənim qulağım pis eşitmir. Yaxşı mı? Siz dediniz ki, uşaqlar istəyirsə... Sən özün fikrini doğru ifadə edəmədiniz. Siz məni başa düşmədiniz. Mən özümü düzgün ifadə etmədim. Mən deyirəm ki, əgər bu insan uşağını istəyəndirsə, niyə anasına bunun aliment kəstirim deyir, aliment kəstirim və 3 aydan... O zaman nə deyəcəksə? 3 aydan sonra tutdurum. O zaman nə deyəcəksə? Gəlin soruşaq. Gəlin soruşaq. Bir ana olaraq alimentin əvəzinə, övladlarına bu müddətdə atalarını yaldırır. Olduğu müddətdə yanlarında nə almışsan, nə hədiyə göndərmişsən, aliment gəzdirmişsən. Gəzdirmişəm, əyin başı almışam, sizə uşaqlarımı görmürəm. Hanım, amma gizlin də olsa gedir görür. Gizlin də olsa görmüşəm, sonra müvəqqəti təminat tədbiri almışam. Hətta ona qaynanam aparmışam ki, mənim saat 6-cı gün saat 11:00-dan bazar günü saat 11:00-a... Onlarda da olsa, məhkəmə sənə axı bir gün görüş verməlidir. Bir gün görüş verir, mən apardım, həmin kağızı göstərdim, məktub elə oldu ki, axşam postalyon axşam gətirdi. Mən də sevinə-sevinə götürdüm ki, qanundan uşaqlarımı görmək hüququm var. Mən gedəndə Lalə xanım qapını döydüm, açdım qaynanama belə göstərdim ki, bax bu günləri mənim vaxtı 1-2 saat da olsa, 3 saat da olsa dünənki jest eləyib. Bu sən haqqındır, verdilərmi? Xeyr, qaynanam məni itələdi, piləkəndən mən necə yumalam. Bütün qonşular, bütün pasiyolka şahiddir. Xahiş eləyirəm. Təbii ki, bu zaman qadın məcburdur gizlin də olsa uşağını görməyə. Qərardatdı, məhkəmənin qərardatdı. Qərardatdı, Emil müəllim. Məhkəməyə qədər. İcra. Son icra eləməlidir. Problem yenə, icra. İcra. Harada, həmçə harada ilişirik, icra. Emil müəllim, orada yazılmamışdı, qərardatda yazılmamışdı ki, Emil müəllim, orada qərardatda yazılmamışdı ki, icraçıya məzək vurdum, dedi ki, icraçı ilə görüşdür. Orada demişdi ki, siz görüşə bilərsiniz. Sadə, niyə bu qədər qəribə baxışlar, eyni problemi yaşayırsan, ona görə mi, yoxsa? Görüşə bilərsiniz. Uşaqlara görə mi? Sənin günahı var. Tamam. Sən anasın. Biz... Sənin günahı odur ki, iki dənə uşaq doğumuzdan. Sənin günahı odur ki... İşkəncələrə məruz qalmışam. Yadında saxla qadınlar... Uşağı dünyaya gətirmək günah deyil. Və salam. Bir dəfə səhv edilir. Lalə xanım, ancaq mən düşünürəm ki, əsl o stres anında insanın şuur altı açılır və şuur altında yatan həqiqət nədirsə də o özünü göstərir. Mən ona görə sözünü açıb, biraz əsəbləşdim, amma hər halda burada mövzunu dayandıraq. Versin, mənim evladımı versin. Mən evladımı istəyirəm. Arzu, belə deyəcəksən. Sən ailə quran bir gündən öz hegemonluğunu göstərmək istəyirəm. Mingə çevirdəyik. Sabahki çəkilişdən çox məsələlər. Mingə çevirdəyik və təbii ki, qarşı tərəf olanda artıq biz hər şeyi daha aydın görə bilirik. Bacı dəvət etdi, sevə-sevə biz oradayıq və xüsusən də uşaqlarla danışma. Sənə alimit verməyin kimi səni 3 aydan sonra tutdurub bastıracam. Gəl belə danışaq. Sən o qorxularını qırağa qoy. Mən evladımı istəyirəm, versin mənə. Qırağa qoy, gəl bala dərdi döyək. Xeyr, xeyr, mən evladımı qorxmuram. Mən evladımı istəyirəm. Davam edirik. Bu məsələni burada çəkiliş olana qədər dayandırırıq. Emin müəllim sənə doğru istiqamətlər verəcək. Çalış doğru istiqamətlə get. Və qayıdacaq Tunç Ailə məsələsinə.
Tünzalə məsələsi ilə bağlı Elnura ilk olaraq Akşinin atası ilə danışmaq istəyirəm. Bağlantını belə gerçəkləşdirin. Bizim bir anamız var, istəyirəm onun yanına gedim. Günay xanım Əliyevaya onu təqdim edəcəyik. Günay xanımdan xahiş etdim, sevə-sevə dedi. Sahibə xanım Qurbanova illərlə dövlət televiziyasında bilirsinizmi? Can? Nə xəcalət anam? Niyə xəcalət çəkirsə? Düşmənlərin... mən sizin ayağınıza da gələrəm. Alnınızdan döpərəm, əlinizdən döpərəm. Çünki Sahibə xanım illərlə dövlət televiziyamızda işləyib, illərlə. Bugün niyə göz... Tanıyırsınız, Anar müəllim tanıyacaq, əlbəttə, jurnalistdir, həmkarıdır. Bugün niyə gözündə problemi var? Gözünün nurunu verib, redaktə edə-edə, jurnalist olasan, redaktor olasan... Bəli, bugün dedilər. 87 yaşı var. Allah can sağlığı versin. Maşallah, deyilmi? Maşallah, min maşallah. Bəli, çox yaxşı görünür. Bugün sabah 90-ımızı təsir dairəsində qeyd edəcəyik. Şikayətləri var. Nədir şikayətləriniz, anam? Bircə bu gözüm çox gör. Gəlir, nəyəsə bir duman qayıdır. Bu gözüm... Şəkər yoxdur. Bəli? Şəkər. Yox, yox. Ən yaxşısı olur ki, şəkərimiz yoxdur. Şəkər biraz bizim işimizi. Bu gözüm... Anar mən, problem odur ki, vaxtında müraciət olmur, gözdür. Ümumiyyətlə, gözümə heç bir çara yoxdur. Şəkərə görə mi? Deməz, müalicə edər ən azından. Əməliyyat etmə zaman müalicə edər. Əməliyyat da edirik. Mən sadəcə soruşdum. Siz neyə insanlarınız qorxudursunuz? Sonra başqa şikayət yox. Tam müayənəyə gələcəksiniz, sabah elə gələ bilərsiniz. Günü sabah. Mütləq, inşallah gəlirsiniz. Doktor, xarş edirəm. Ünvanınızı verin, yazın. Narahat olmayın. Badam gözdədir. Badamdarda. Dördüncü mərtəbə, ora qədər deyim. Özüm dəfələrlə getdiyim üçün əzbərə bilirəm. Liftdən çıxdı sol tərəfdə. Mən sizə verəcəm ünvanı qohumlara. Düz gedib üstünə çıxacaqsınız. Biz də gələk, bir çəkiliş edək. Görək müayənənin nəticəsi nədir. Bizimlə bölüşərsiniz. Hər halda yaş məhdudiyyətimiz yoxdur deyə əməliyyat etmə etmamız var. Minnətdarəm sizə. O gözəl gözləriniz, bu gözəl xanımın əməliyyatından sonra əgər olarsa daha gözəl görəcək anam. Biz gözlə bağlı bütün problemlərdə Günay Əliyeva deyirik. Mən bir söz demək istəyirəm. Bu günləri 3 ya 4 xanım olub mənim müayənəmdə, orta yaşlı xanımlar, göz problemləri olanlar və deyirlər ki, biz getmirdik ümumiyyətlə müayənə, Lalə xanıma görə gördü. Yəni, deyirəm, Lalə xanım olmasa da siz həkimə getməyəcəkdir. İnanın ki, getmirdi Lalə xanım. Sizə o qədər etibar edirlər, o qədər inanırlar sizə ki, həqiqətən. Baxın, onu istədim sizə deyim ki... Niyə? Çünki mənim bütün həkimlərimin yanına özüm gedirəm, əzizlərim gedir. Mən həmişə deyirəm, mənim həkimim. Mənim həkimlərimə inandığınız üçün sizə çox təşəkkür edirəm. Günay xanım da ki, ailəlikcə bizim həkimdir, sadəcə mənim yox. Mən təşəkkür edirəm, amma mənim xətrimə hamınız həmişə formada olun, həmişə sağlam olun, çox xahiş edirəm. Gedin, gözlə də bağlı kimin nə problemi varsa, yenə də Günay Əliyeva, sona qədər Günay Əliyeva deyirik. İnşallah sabah oradasınız. Görüşərik, inşallah. Qısa zamanda sağlamlığınıza qovuşacaqsınız. Bizim Qazaxıstandan bağlantımız var. Desəniz, Qazaxıstan niyə bu söhbətin içində? Mən istəyirəm, Qazaxıstandan olan bağlantı... Nə ilə bağ? Canlı tarixi deyib o. Karifey. Elə bir yerimiz cənnətdik deyə. Əstağfurullah. Həmişə hazırıq əlimizdən gələn yardımı etməyə. Dostlar, Qazaxıstandan bağlantımız hazırdırmı? Görüntülü mü olacaq? Mənə bir məlumat verin. Görüntünü verin o zaman. Vüsal üçün... Yardım kampaniyamızı davam etdiririk. Mən məbləğin sayında artım var, təbii ki, buna sevinirəm. Amma yetərli məbləğ deyil, bizim çox böyük məbləğə ehtiyacımız var. Və buradan salamlamaq istəyirəm Şafa xalamı, mənim bir Şafa xalam var. Anamın rəfiqəsidir, deyir ki, təqayüdüm oturmuşdu, getdim 20 manat çıxartdım. Pula baxan kimi deyirəm, bilinir ki, bankdan çıxmış, o avtomatlardan çıxmış şah puldur. Təşəkkür edirəm cibinizə, kəsənizə, halal zəhmət, halal bərəkət. Hər kəsdən bu adımı örnək götürməyi, kim ki təqayüd alır, imkan varsa, bir bala yaşasa, ürəyinizə su kimi, məlhəm kimi yayılmazmı? Bizim vicdanımızı rahatlatmazmı?
hərə imkanı çatan qədər yardım etsə. Dualarınızı da əsirgəməyin, xahiş edirəm. Vüsalımızdan, Vüsalın zamanı çatsın buna. Bir gözəl təşəbbüs Qazaxıstandan gəldi. Bir gün Qazaxıstanda olan bir vətəndaşımız zəng etdi, dedi ki, biz burada olan azərbaycanlılar yığışmaq istəyirik və Vüsala yardım etmək istəyirik. Edin dedik, Allah sizə yardım etsin. Mən inanıram ki, buna uyğun olaraq sabah Özbəkistanından da, Qırğızıstanından da, istənilən bölgədə yaşayan ki, azərbaycanlılarımız var, Türkmənistandan da zənglər gələcək və hər kəs yığışacaq, eynən bu addım atacaq. Biz də sevə-sevə buradan bölüşəcək. Mən çox xahiş edirəm. Əgər bizi görürsünüzsə, eşidirsinizsə, siz səsi açın. Çünki biz sizin səsinizi eşidə bilmirik. Görüntünüz var, amma səsdə problem var. Eşidirsinizmi məni? Adı nədir vətəndaşımızın? Eşidirsiniz məni? Qazaxıstana salam olsun buradan. Əslində danışırlar, amma eşidə bilmirik. Səsə bir baxın, görün ki, sizdən asılı olan səbəb olmalıdır. Görün, nə yerində deyil, biz sizinlə danışa bilək. Bizdə hər şey qaydasındadır burada. Nəvəsi də oradadır, Allah saxlasın. Hər halda, hazır olsun, bağlantını yaradaq. Ona kimi Vüsalın ailəsi müraciətini etsin. Biz hazır olan kimi bağlantını yaradacaq. Buyurun. Mən bir daha bütün azərbaycanlılardan, həccilərdən, həcci xanımlardan, bütün ölkədə olan Azərbaycan xalqından xahiş edirəm, nəvəmə kömək eləsinlər. Bütün müsəlman ölkələrindən, hamısından xahiş edirəm, nəvəmin vəziyyəti pisdir. Xahiş edirəm, dönə-dönə xahiş edirəm, kömək olun nəvəmə. Qoymayın, onun arzuları yarım çıx qalsın. Mən mehriban xalqımı, sevimli xalqımı, bütün Azərbaycan, harada yaşamam, nasıl olmayaraq, bizə baxan qardaşlarımızı, bacılarımızı salamlayıram, sizdən xahiş edirəm. Qurban olum sizə, mənim oğlumun yaşamaq şansı çox azdır. Bizə kömək edin. Xahiş edirəm sizdən. Beləcə də Azərbaycanda yaşayan bütün nənələrdən, babalardan, atalardan, hamısından kömək istəyirəm. Sizə yalvarıram, qurban olum. Mən özüm də Qarabağ veteranıyam. Bütün veteranları buradan salamlayıram. Xahiş edirəm. Kimin nəyə güc çatır, mənə kömək eləsin. Bizim vəziyyətimizi nəzərə alın. Oğlum vəziyyəti yaxşı deyir, valla. Gündən günə vəziyyəti ağırlaşır. Sizə qurban olum, xahiş edirəm. Yalvarıram sizə. Qarşınızda diz çökürəm. Bir haşiyə çıxacam. Demək, elə mənə inanan tamaşaçılara üzümü tutun. Biz iki gündür Skype bağlantısı yaratmaq istəyirik və biz bilirik ki, Skype bağlantısında Vüsal özü müraciət edərsə, yardım edənlərin sayı daha çox olar. Amma baxın, bunu bilə-bilə biz bu bağlantını edə bilmirik, çünki Vüsalın vəziyyəti yaxşı deyil. Biz onu heç cür otuzdurub, biz onu heç cür o şişmiş ayaqlarını yerə bastırıb, biz heç cür onu kamera qarşısına keçirə bilmirik. Elə çalışırıq ki, iynə, dərman müdaxilə edək, biraz özünü toparlasın. Dünən bugün dedik, bugün çalışdıq ki, yenə müdaxilə olunsun, biraz özünü toparlasın, sabah edək bu bağlantını, nəhayət ki, özü müraciət edə bilsin. Vəziyyət bu qədər pisdir. Biz bilə-bilə ki, bu bizə pul yığımına yardım edəcək, biz bunu edə bilmirik. Çünki balamızın səhhəti buna imkan vermir. 18 yaşlı bir gənc ömrünün ən gənc çağında solmağa dilim gəlməyəcək, deməyim, qoymayaq. Bacısı müraciət edir. Qardaşa çox istəyən bacıları səslənirəm. Xahiş edirəm, mənim qardaşımı kömək eləyin. Müzik
bacısını eşitdik, dedi ki, qardaşını çox istəyən bacılara müraciət edirəm, amma davamını gətirə bilmədi. Mən davamını gətirim. Qardaşını çox istəyən bütün bacılardan Vüsala yardım etmək istəyirik. Vüsala kömək istəyirik. Və Qazaxıstan bağlantımız, əməkdaşlarımız deyir ki, artıq hazırdır. Salam olsun bütün Qazaxıstana və bizim vətəndaşlarımıza. Xoş gördük. Salam. Kimlə danışıram? Kimlə danışıram? Fərman. Mənim adım Fərmandır. Fərman müəllim. Gözəl bir təşəbbüslə çıxış etdiniz. İstəyirik səsləndirəsiniz. Bəlkə digər vətəndaşlarımız da sizin bu örnək addımdan bir nəticə çıxararlar. Yəqin ki, inşallah, hər halda burada mən yəni başqa uşaqlara demirəm, hər halda onlar da nəsə bir eləyərlər. Dünyanın hər yerində izləyirlər bu verilişi. Yəqin ki, baxırlar oradan, görürlər ki, başqa-başqa şəhərlərdən, başqa-başqa yerlərdən... Mən isə sizin kövrəlməyinizi görürəm. Hər halda vətənlə bağlantıdadır. Bilir ki, Azərbaycanla qəribdə olmaq başqa bir hissdir. Onu fərman kişi anlayar. Onu fərman kişi kimi qəribdə yaşayanlar anlayar. Biraz toparlanın, mən anlayıram. Sizə Bakımızdan, vətənimizdən qucaq dolu salamlar. İnşallah gələndə burada da görüşərik. Göndərənlər sağ olsun. Bəli, dünyanın bütün yerindən izləyirlər və siz nə təşəbbüs etdiniz, onu da deyin. Birinci, həmin o xəstə olan efirə çıxan günü mən baxdım, gördüm o nənəsinin müraciəsinə, o ki, mən özüm dözə bilmədim. Yəni, nənələr, analar ki, müqəddəsdir. Mən sıraz özüm, hansı ki, öz patikşum uşaqlara zəng elədim, bildirdim ki, belə bir xəstə uşaq var orada, əskər getmək istəyir, onun fikri var, əskər olmaq, yəni yardım eləmək lazımdır. Sağ olsunlar, hamı hərə öz bildiyi qayda reaksiya gözlətdi, biraz o yığımı çıxıb. O kapital bankın kartına biz yükləyə bilmirik, yəni görənlər alınmır bizdə. Ancaq mən Zalatoy Korona ilə göndərməliyəm ona. Ona görə dedim ki, o xəstə oğlanın atasını, nə bilim, qohum məqrəbatını kiminsə vəsiqəsi, yəni şəxsiyyət vəsiqəsi, bir də telefon nömrəsidir. Sağ olsun, göndərdilər sizin əməkdaşlar da. İnşallah sabah göndərər yox pulu. İnşallah. Təşəkkür edirəm. Təşəkkürümüzü alqışlarla edəkmi? Uzaq bir diyarda, qərib bir diyarda, baxmayaraq ki, bizim sakinlərimiz orada çoxdur. Hətta təşəkkür edirəm sizə bir daha, fərman kişi dostlarına zəng edib, qohum əqrabalara zəng edib, azərbaycanlılara zəng edib, deyib ki, gəlin birləşəyin, yardım edəyin. Məbləği sabah açıqlayacağım karta 30 durandan sonra, daha doğrusu bizə göndərəndən sonra, bankdan çıxarandan sonra. Mən buradan yenə deyirəm, bütün xaricdə yaşayan vətəndaşlarımıza xahiş edirəm ki, bu addımı örnək bilək və biz də onun kimi davranaq. Hərəniz yığışıb bütün ailənizlə birlikdə bu cür təşəbbüs göstərsəz, biz daha tez bir zamanda bu məbləği bağlamış olarıq. Fərman kişi, çox sağ olun, nəvəniz də yanınızdaydı. Üzündən öpürəm, Allah balalarınızı sizə çox görməsin, sağlıqla imtihan etməsin. Yenə deyirəm, məbləğimiz o qədər də az deyil, amma lazım olan məbləğin yanında az görünür. Bizim bundan sonra 150 mindən biraz az məbləğə ehtiyacımız var. Ona görə çox xahiş edirəm, aktiv olaq, bir balanı yaşadaq, bir həyatı yaşadaq, bir ürəyi döyündürək. Bizim ürəyimiz o zaman daha güvənli, daha özgüvənli döyünəcək. Hər birinizə təşəkkür edirəm və keçirik varis məsələsinə. Varis məsələsində söhbət hansı yerdə qalmışdı? Tünzalənin ilk adına çıxarılan adam məhz Akşin adıdır. Akşinlə görüşdüyü, Akşinlə həyat yolunu dəyişdiyi ehtimal olunur. Və dünən bacısı zəng elədi varisin, dedi ki, Tünzalə bizim hamımızı evə yığmışdı. Və hamımıza dedi ki, mənim adıma belə bir söz çıxarıblar, amma vay o günə biriniz bunu varisə deyəsiniz. Heç kim demir, bir tək Bibi oğlu deyir. Biz bugün həmin Bibi oğlunu çəkmək üçün yenə
ucara getmişik. Amma əsas adam Akşindir. Akşinin atasına reklam fasiləsindən dərhal sonra alo deyəcəm. Hara getsə Akşin kəndə gələcək. Bu düzdür. Amma evet, cəzasını alacaq. Tünzali ilə adı birgə hallandırılan Akşin iddialara nə cavab verəcək? Ya adını təmizə çıxaracaq, ya da Akşin baş verənlərdə bir nəfərdən şübhələndiyini deyir. O Tünzalənin yerini bilirmi? Birazdan. Hal-hazırda təsir dairəsində ekranda gördüyünüz bir Vüsala yardım üçün göndərilən bir kartdır. Niyə bu formada göndəriblər? İndi deyəcəm. 291 avro göndəriblər. Çox təşəkkür edirəm sizə. Milyonlarla dəfə. Bu alqışlar da sizin üçün. Əslində onlar vətən sevgisi ilə alışıb yanan, vətənin adını kənarlarda, dünya ölkələrində şərəflə tanıdan oğullardır. Mən dünən demişdim ki, bizə Avstriyadan baxırlar və bizi salamlayırlar. Bugün Avstriyada olan iki el oğlu deyim. İki el oğlumuz Surxay və Hacı 291 avro, yəni 450 manat bura vəsait yatırıblar. Təşəkkür edirəm Surxay sizə, Hacı sizə. Minnətdaram. Allah könlünüzə görə versin. Tək ki, sizin kimi bizi izləyən hər kəs yardım etsin. İnanın ki, 450-lər 500-lər tez bir zamanda bir Vüsalı və Vüsal kimi orada ana ata əyləşir. Neçə gündür balası üçün, burada bir yaşlı ana əyləşir oğlu üçün. Onların da yardım kampaniyasını tezləşdirməmizə səbəb olacaqlar. Və Surxayla Hacının mesajı da mənə çatıb ki, Lalə xanıma bizdən çox salam söyləyin. Onu sevərək izləyirik Avstriyadan. Sizə sevərək qucaq dolu təşəkkür edirəm. Minnətdaram. Sağ olun, var olun. Bütün və bu mesajı, baxın, bir məsəl var. Yardım etmək istəyən edəcək. Necə bizə çatıblar? Instagram vasitəsilə. Təsir dairəsinin səhifəsi var. Təsir dairəsi gedir. Mənim öz rəsmi səhifəmə də yaza bilərsiniz, Azərtaş. Yəni, təsir dairəsindən və Azərtaş səhifəsindən bizə çatmağınız mümkündür, daha rahat. Çünki Ruzi fasiləsiz olaraq orada olan mesajları bizə ötürür. Baxın, bir yardım gəldi. Bir daha, çox təşəkkür edirəm, minnətdaram sizə. Qoy bu addımınız örnək olsun hər kəsə. Və keçdik Tünzalə məsələsinə. Tünzalədə bu itkin düşmə məsələsində ən çox iki ad hallanır. Biri Səidə, biri Akşin. Səidə kimdir? Səidə Akşinlə onu gördüyünü kənd arasında yayan ilk adam. Səidənin danışdıqlarını bir qədər sonra ekrana gətirəcəyik. Yenə. Akşin kimdir? Yenə deyirəm, adı onunla qoşa çəkilən ilk adam. Əvvəl bütün oxlar Akşin istiqamətində idi və haradasa bunun 80-90% Akşin olduğuna inanırdıq. Çünki Akşin yanacaq doldurma məntəqəsində çalışırmış. Bu məsələ açıqlanandan sonra el içində Akşin yanacaq doldurma məntəqəsindən çıxarılır və yaxud ərzə yazır çıxır. Özü çıxır. Hər halda Akşin burada işdən çıxır. Və yenə niyə Akşin, niyə biz inanırdıq ki, bu Akşin ola bilər? Biz yanacaq doldurma məntəqəsindən, həmin yanacaq doldurma məntəqəsindən bir xanımla danışırıq. Bu xanım orada çalışır. Və təbii ki, baxın, mən bu sözü hər dəfə deyirəm, amma yenə demək istəyirəm, çünki sabah mən demiş kimi alınmasın. Bizə verilən informasiyalar bunlardır, iddialardır bunlar. Gerçək olub-olmayacağını biz rəsmi cavab gözləyirik. Ondan sonra deyəcəyik, dövlət qurumlarına müraciət etmişik. Qadının biri, yanacaq doldurma məntəqəsində işləyən qadının biri, bilirsiniz ki, orada xanımlar da çalışır. Akşinlə Tünzalənin eyni
getdiyini deyir. Bu barədə məlumat eşidib ki, onlar ikisi bir yerdə qaçıblar. Bütün bunlar, təbii ki, biz də onların Akşinin valideynlərinə müraciət etdik danışmaq üçün. Bütün bunlar dəlalət verirdi ki, 80-90% inanaq ki, Akşinlə. Amma sonra... Həm də vermir. Niyə? Akşin ailəlidir. Nəyə görə vermir? Çünki o xanım orada işləyib. Bunlar bir neçə dəfə görüşüblər. Və an elə olub ki, bu işdən çıxan vaxtı bu da əvvəlsin yazıb çıxıb gedib. Və sonra budur. Bəlim, əks tərəfi də qulaq asmaq lazımdır. Bəli, mən isə sonra düşündüm ki, ola bilər ki, Akşin bu məsələdə seçilmiş bir qurbandır. Və Akşin adından istifadə edərək əsas hədəfləri yayındıra bilərlər. Niyə? Niyəsini deyəcəm, daha dəhşətlidir. Bir mesaj gəlib bizə, dünən axşam saatlarında Varis, sənlə bölüşəcəm. Bu mesajdan sonra artıq bizim bütün fikirlərimiz başqa istiqamətə yönəlib. Və bu Akşin olmaya bilər deyirik. Sabah sənə bir xəbər verəcəm. İnanıram ki... Yəni, əslində bunu etmək istəməzdim, Varis. Amma birinci zərbəni Tünzalədən almışdınsa, ikinci zərbəni burada biz bu xəbəri verəndə alacaqsın. Böyük zərbədir, ağır zərbədir. Hollywood kinolarına oxşuyur. Bir... Bu şəkil arasında fərq çox böyükdür. Əvvəl şəkildə bir başqacıdır, amma burada belə baxıram, çox qəşəng bir qızdır. Qəşəng baxıb da. Çünki yaxşı film gəlir. Adam qəşəng baxıb da. Sanki bir kinodur Lalə xanım. Eləmi, Emin müəllim? Hətta siz vəkil olaraq bu proseslərin içində çox olsanız da... Çox maraqlı bir istiqamət alır. Çox fərqli istiqamət alır. Bu mesajı sabah, çünki biz onu ekrana gətirəcəyik. Digər tərəfdən dünən Leyla xanım Varislə söhbət etdi. Onun dediyinə görə onda başqa bir məlumat var. Onu da sabah gətirəcəyik. Amma bizə gələn mesajı söz verirəm. Olduğu kimi ekranda yayınlayacağım. Dəhşətli bir mesaj. Akşin qurbandır mı, deyil mi? Bunu onun atasından biləcəyik. Xəttədir mi Elnurə xanım? Atanın adı necədir? Siyasət müəllim. Hər halda o kişi üçün də həm də müəllimdir. Baş verənlər o qədər də asan deyil. Çünki bütün baş verənlərdə onun oğlunun adı hallanır və buradan gəlsin, məsələn, varis deyir. Əlbəttə, kəndə gələcək də, cəzasını alacaq da. Təbii ki, bir ata bunun narahatlığını yaşayır. Mən telefon xəttimiz hazırdır. Onu salamlayacağım bir tək dostlara təşəkkürdən sonra. Verilişimizin baş sponsoru Dəniz EGC-dir. İdeal bədənə sahib olmaq istəyən hər kəs ekrana yaxın əyləşsin. Azərbaycanda bir ilk Dəniz EGC metodu ilə Şüraltı inancılar dəyişərək on minlərlə insan çəki verib, siz də bu on minlərlə insanlardan biri ola bilərsiniz. Həyat tərzinizdə heç nə dəyişməyəcək, şüraltında hər şey dəyişəcək və siz ideal bədənə sahib olacaqsınız. Yaxşı xəz, həm zəriflik, həm zərafət. Yaxşı xəzi hardan alaq deyirsinizsə, biz həmişə olduğu kimi Kristina deyəcəyik. Kristinadan sizə yeni sezon mesajı da var. 2023 kolleksiyasını görmək üçün bütün dəvli xanımları mağazamıza dəvət edirik. Rövşən Həsən və təşəkkür edirik və 29 oktyabr tarixi əziz Qubalılar Rövşən Həsənov Qubaya gələcək. Quba ümumiyyətlə Şimala müraciət edirik. Qusara, Xaçmaz sakinlərinə 29 oktyabrda Qubada referans tibb mərkəzində zobdan şəkərli diabet, piylənmə, hamiləlik şəkəri, sümük ərməsi kimi problemi olan hər kəs Rövşən Həsənovun qəbuluna yazıla bilər. Röya Musayeva iflic uşaq seribral iflici, skalyoz, asixondroz və kifoz kimi xəstəliklərin müalicəsində sizin balalarınızın yanındadır. Ölkəmizdə Anatbaniel metodunu tətbiq edən yeganə həkimdir. Günəli Medisi Azərbaycanda ilk uşaq sinir metabolik xəstəliklər uzmanımızdır. Avropa Nevroloqlar Asosiasiyasının üzvüdür və bütün nevroloji xəstəliklərin laboratoriya və cihaz müayinələri vasitəsilə beynəlxalq diaqnostikasını və müalicəsini aparır. Günay Əliyev az öncə dedi, gözlə bağlı istənilən problemlə yaxınlaşa bilərsiniz. 100% görməyə təmin etmə bizim işimizdir, amma bunun yanında qeyd etmək istəyirəm ki, xanımlarımız bütün zamanın buraxdığı izlərlə bağlı burada qırışlarımızdır, qaşın qalxmasıdır. Düzdür, məni əməliyyatsız qaşımı qaldırıb sonra deyəcəm necə. Göz altı, göz üstü, blefroplastikadır. Bütün bunlarla Günay xanıma yaxınlaşa bilərsiniz. Yeganə Əliyeva 30 oktyabr tarixində Gəncə İstanbul Genetik Klinikasında olacaq. Mama ginekoloqun qəbuluna yazılmaq istəyənlər 30 oktyabr tarixini əldən qaçırmasınlar. Gəncə və Gəncə ətrafı bölgələr riskli hamiləlik, qeysəriyyə, sonsuzluq, ginekoloji açıq qapalı əməliyyat kimi problemləri olanların yolunu gözləyir.
Nazlı Qasımova isə 2 gün Gəncəmizdə olacaq. Həm 29-u, həm də 30-u. Qastroenteroloji, hepatoloji problemləri olan hər kəsə bu qəbul günlərinin tarixini bir də xatırladım. 29-30 tələsin. 2 gün etdik. Tələbatımız çoxdur. Amma siz də bu 2 gün dəyərləndirin. Necə ki, biz bunu təklif edirik. Vira Medical isə yenə qeyd etmək istəyirəm. İran İslam Respublikasından demək olar ki, istənilən sahədə mütəxəssisləri dəvət ediblər və sizin sağlamlığınız üçün çalışırlar. Deyirlər ki, məqsədimiz həm xəstəni, həm də xəstəliyi güvənilir şəkildə nəzarətdə saxlamaqdır. Leyla Zülfüqarova, yenə deyirəm, təhsil dairəsi adından gedən bütün uşaqlarımıza qapılarını ödənişsiz açıq elan edir. Müayinələrin hər biri ödənişsizdir. Qulaq, burun, boğaz nə problem varsa gedin onun yanına. Narınç Rüstəmova 7-dən çox möcüzəvi aparatı gətirib və Narınç Psixologiya Mərkəzinə yaxınlaşsa, həm də biləcəksiniz evladınızda dəqiq autizm var ya yox və müalicəsi olunacaq. Bir də referans, plastik əməliyyata ehtiyacınız var, lakin həkim seçimi edə bilmirsiniz, uğursuz nəticə əldə etməkdən qorxursunuz. Hər cür estetik plastik əməliyyatlar üçün referans estetik mərkəzi Coşqun Erçeli sizin üçün dəvət edib. Sabah Coşqun Erçel barəsində ətraflı məlumat verəcəm əziz xanımlar. Xəttədirmi siyasət müəllim? Siyasət müəllim, salam. Alo. Siyasət müəllim, salam. Salam, Lala. Necəsiz? Sağ olun. Ümid edirəm, siz də yaxşısınız. Siyasət müəllim, baş verənlərə münasibətinizi bilmək istəyirik təbii ki. Sizin oğlunuzun adı, bu biz buna çirkin hadisə deyək, çünki bu hadisənin içində heç kim olmaq istəməz. Bu çirkin hadisənin içində əsas fiqur olaraq səslənir. Siz nə deyəcəksiniz? Varis də burada deşidir, onun da haqqı var, çünki hər kəs akşin deyir. Siz nə deyirsiniz? Mən bu məsələ ilə bağlı belə deyə bilərəm. Kənd arasında mən gəzərkən çox kəsçilərim mənə deyir ki, bəs sən nədənsə xəbərim var, dedim nə olub? Dedi ki, bəs oğlun adı ilə bağlı kənddə şayə gəzilir, hansısa bir qadından bu yaxında qəbristanlıqda ünsiyyət olub. Deyim, kim deyir? Deyirdi ki, Səidə. Dedim, Səidə kimdir? Dedilər, müşriyin yoldaşı. Mən təəccüb qaldım. Dedim, axı mənim oğlum yoxdur burada, hər bir uz bilirsiniz. Bir valı o deyir də, biz də elə bildik ki, həqiqətdir bu. Mən tez 102-yə müraciət elədim. 102-yə, deməli, sentyabrın 6-sında müraciət etdim ki, bu elə-belə söz ola bilməz. Çünki bu Gürcüstandır. Çünki oğlum mənim 2 ay bundan qabaq Gürcüstandadır. Ah, bu nətər ola bilər? Gürcüstandadır, düz 2 aydır. Bəli, bəli. İlun 27-sində mənim oğlum Gürcüstana uçub. Onun arasından bağlı. Çünki bir ay təlimdə oldu. Hörmətli bir hərbi hissənin, en salih hərbi hissəsinin təlimçisidir. Mənim oğlum xüsus təyinatlı qüvvələrin əskəridir. Tamam. İlun 27-si, bütün əskərimizə salam olsun. İlun 27-si uçdu, getdi Gürcüstana, elə mi? Qayıtdı mı sonra? Bəli, 27-sinə qədər təlimdə olub. İlun 4-dən 23-ünə qədər təlimdə olub. Hər şeydə sizə göndəricik sənətləri. Təlimdən gəlib, yoldaşının arxasında getdi, sonqaqmışdı ki, gedin, mən gəlincə orada qalın. Getdi, götürdü, gəldi, dedi, ata, bəs mənim orqam artıq ağrıyır, təlimdə də biraz çətin olub, orqam ağrıyır. Mən neyiniyim, dedim, Gürcüstanda dayılarla qoy danışım, mən danışdım dayılarla ki, bəs bunu göndərim, orada malcə elətdirin. Çünki mən özüm də orada malcə almışam, qayrmalıysam, beynimdən. Bu prosesdən gedəndə siz baş verənlərdən xəbərsizsiz, elə mi? Onu da xəbərsiz idim. Çünki mən bu hadisə baş verir sentyabrın 7-sində. Və biz avqustun 30-sunda bizi səhv salıblar oğlumla. Nə təri? Yoldaşımla mən, ikimiz də müəllimik, ailəlicin hamımız müəllimik. Oğlum da, qızım da, gəlim də, hamısı alt təhsilli. Biz dövlətə xidmət edirik, elmi sahədə. Nəysə, Lalə xanım, şahiyyə çıxmayacağım, amma avqust ayının axırı müəllim olaraq mən kət təsərrüfatında çalışıram və ərzaq proqramını yerinə yetirmək üçün buğda satıram, arpa satıram, yəni mövzu yayda olmayan mövzunu qatmaq istəmirəm. Yəni zəhmətkeş bir insanam və gecə saat 2-də 12-20 dəqiqə qalmış bir su sahəsinə getirik yoldaşımla. Çünki oğlum Gürcüstanda gəlinim aparam, ayıbdır. Oğlunuz ailəlidir, deyilmi? Bəli, 2 evladı var. Neçə evladı var? Bəli, əzab çəkir hal-hazırda, çox əzab çəkir. Xanım, bizi bu işdə xilas edin nə mənada? Evlatları var mı? Evlatları var mı? 2 dənə evladı var. İki evladı, gəlin sizin yanınızdadır mı? Allah saxlasın. Bəli, bəli, hər gün bir də hal-hazırda təlimdədir, uşaqlar yanında. Yaxşı, siyasət müəllim, siyasət müəllim. O zaman gəlin belə danışaq. Siz deyirsiniz ki, oğlum hadisə baş verəndə yoxdur. Eşidirsinizmi, siyasət müəllim? Bir vaxtından istifadə edirəm.
Çünki mən bir daha sizinlə rastlaşa bilməyəcəm. İmkan indi əlimə düşüb. Siyasət müəllim, mənə bir sualın cavabı maraqlıdır. Bura kənd yeridir, özünüz müəllimsiniz, hörmətli birisiniz. Dediyinizə görə hər biriniz ziyalısınız. Bunu da bütün kənd bilir. O zaman, niyə? O zaman, niyə? Niyə? Akşin məhz. Çünki bu Raqif ola bilər, bu Zamir ola bilər, bu Hüseyin ola bilər, bu Qabil ola bilər və s. və ilaxır. Düzdür mü? Amma məhz Akşin. Niyə Akşin? Deyim, səbəbini deyim. Azər sinifdə mənim oğlum oxuyanda biz yenə təsərrüfatçı olduğumuzda və oğlumu da yanımda aparırdım, gəzdə qoyurdum ki, bu sual heç kəs dəyməsin. Denən atam açıb. Və bu səydən yoldaşı gəlib mənim oğluma deyib, niyə burada oturmuşsan deyib atam qoyub. Təqqir eləyib, o təqqiri demirəm, efirdə olmaz. Götürüb, deyib atam da, üzr istəyirəm, qələt eləyirsən də, götürüb lapatqanı vurub, uşağa çatmışdı sıfatın. Uşağın qana haqa qaçdı evə, mən də gəldim, nə oldu, dedi, müşfiq əmi mənim vurdu. Dedim, abala, vurulan əmi deyirlər vurana. Axı, səni vurub qanunu töküb. Dedi ki, ahırı müşfiq əmi vurdu. Mən də tez getdim olaraq həyatına ki, niyə vurmuşsan, bir yox söyləmişəm. Və mən də qanunu olaraq, biz qanunu dövlətdə yaşayırıq. Müraciət elədim dövlətə. Dövlətə Uçaskova gəldi, onu həmi vəkil edək ki, vurub. Gəlin belə danışaq ki, bu baş verənlər detalı ilə maraqlı deyil bizə. Siz demək istəyirsiniz ki, Səidənin sizlə bir ədavəti vardı keçmişdən başlayıb. Bax, elə buradan başladı. Çünki onları şöbədə apardılar, izahatını aldılar, başa saldılar, müəyyən onlara tapşırıq verdilər. O gündən bizlə ədavətdədir. Mən eşitmirəm, çox üzr istəyirəm. Və Lara xanım, xayiş edirəm, mən dinləyin. Və mənə sahən bir gün gəldi başına, dedi ki, bir gün səni şərləyəcəm, məni. Səidə sizə dedi ki, səni şərləyəcəm. Bəli, mən qardaşına müraciət etdim, qardaşı vurdu, getdi ora, abursuz elədi, üzr istəyirəm, damladı, dağsızdı ki, cəmatın kişisindən nə işim var. Və indi gəlib qismət düşüb, mənim oğlumun ədavətini aparır, oğlumla. Oğlum da Allahdan elə oldu ki, burada olmadı. Və mən oğlumla apardığı ədavəti varisdə orada durub, mənim oğlumu hədələməsin, hələ hər yolunu tapsın. Və o əsasdan adlı çəkilən oğlanları da geçsin, hədələsin. Gəlin belə danışaq, varisin yerinə siz də olsanız, yəqin ki, eynisini düşünərdiniz. Deyəcək bir sözün var mı, varis? Bir dəqiqə, siyasət müəllim, bir dəqiqə. Çox danışma. Bəli, buyur. Çox danışma, deyən bizə də söz ver. Mənim kəndimdə 500 dənə oğlan yaşayır. Bunun hamı bilir. Sənin oğlun belə bir qələti başqa bir gəlinin başına da gətirib. Ona görə sənin oğlunun adı ikinci dəfə hallanıb. Sən özünü çox da təmizə çağırtma. Sən oğlun bu qələti bir dəfə eləməsəydi, tədədəndən ikinci qələt onun adına çıxmazdı. Sən indi deyirsən ki, varis mənə burada hədə qorxu gəlir. Varis hədə qorxu gəlmir. Varis elə belə görə demir. Bu söhbət əvvəldən sözələnəcək. Əvvəldən, 5-6 ay bundan qabaq sözələnəcək. Əgər sənin oğlunun burada günahı varsa, o cəza alınacaq. Yoxdursa, yox. Ayrı söhbət eləmə. Sən eşirdə hədələmə. Dur, gəl rayona. Gələcəm rayona da, gələcəm rayonda da söhbət olacaq. İndi mən durub bir dəfə efirdən oraya gələ bilmirəm. Gələcəm, söhbət olunacaq. Sən özünü çox da təmizə çağırtma. Bak, keçən dəfə çıxan söhbətə nə deyirsən? Gələn oğlunu sən təmizə çağırtmaq istəyirsən mi? Yox. Onda çox danışma. Əməlli danış, özünü çox da təmizə çağırtma. Sən çox danışan, sən ki... Nə də mən hədə qorxu gəlmə ki, mən oğluma hədə qorxu gəlib, bunu deyirəm ki, sözələnib 6-7 ay əvvəli sözələnəcək kəmbusu. Sənin oğlun bu işdə günahı varsa, sənin oğlun əlbəttə cəza alınacaq. Yoxsa, yox. Yox, mən söhbətimi dedim. Ayrı söhbət eləmə. Sual verirəm. Bari, Lalə xanımın hallandırdığı adları niyə cəzalandırmırsan? Nə təri? Lalə xanımın... Sizin ətrafınızda baş verən insanların adı çəkiləndə niyə onları cəzalandırmaq istəmirsən, mənim oğluna yaxşıysan? Mən hələ bilmirəm, kimin orada adı çəkilir. Mən sənə deyirəm ki, bu söhbət 6-7 da əvvəl sözələnəcək. Qardaşım, gəl. Həmi qanunu tərəfdən cəzalanacaq, amma bu uşaqların anasız qalmağında, bu ailənin dağılmağında. Sadəcə qanunu, digər tərəfdən sakitləşmək var. Qanunu tərəfdən cəzalanmaz. Mən də sənə deyirəm sözümü. Siyo, ayrı söhbət eləmə dair. Sən söhbətin mənə üçün maraqlı dör, Siyo. Sən yalan danışırsan çünki. Varis. Qəli, eşdirəm. Varis, biz qanunlu dövlətdə yaşayırıq. Müradiyyətimiz dövlət idarəsi. Əvvəldən, bu deyir sentyabrın 7-sin söhbət əvvəldən olub, 6-7 ay əvvəldən görən olub. İyi oldu, avqusta, oğlum Gürçüsü oldu. Ayrı söhbətlər var da burada. Bu indi gəlib mənə... Ayrı nə söhbətlər? Ona görə də bu qızı da bu...
Kürdistan'da olduğuna ha. göre, yedisinde çıktığına göre bilir ki bu burada döyür. Ona göre bu cemaati yığıp hamısını ora böyle bir spektakl çağırdı ki bu adam burada döyür. Siyaset müəllim. Mən de burada olmamışam. Hamma söhbətin əvvəlinə çıxacağıq. Siyaset müəllim, siyaset müəllim. Məni eşidirsiniz mi? Tünz ailə bir gün ki bir yığıncaq keçirib ki hamıya desin ki adıma söz çıxıb mən sübut edəcəm. Deyilənə göre həmin məclisdə siz de olmuşsunuz. Biz dəvət aldıq, bizi çağırdılar, biz getdik ora. Nə dedi dəvət etdi sizi? Bəli, bəli. Dedi ki, bu qız səhnədən çıxdığı söz, mən siyasət müəllimi, Toza müəllim, gecə saat 12-də biz olmuşuq, bizi səhv saldım oğlumuzla. Niyə? Bizim işığımız doğrudan eyvanı tərəfə düşüb, yoldaşım da maşının qabağında durdu ki, maşını kanala salarsan bu tərəfə. Və bizi axşından səhv salıb. Mən də getdim ki, ay cəmat. Ay Səhidə xanım, biz olmuşuq yoldaşımla, siz mənim oğlumu... Siz gecə 12-də soruşmaq ayıb olmasın, qəbristanlıqda nə gəzirdiniz? Biz qorxuruq günün gün orta çağı keçməyə. Gecə... Lala xanım, belə məsələ odur ki, bizim su gəzimiz qəbristanlığın yanından ayrılır sahəmizə. Düz deyirsiniz. Biz onun üçün maşınla gedirik, qorxuruq. Doğrudan da yanıma onun üçün alıram ki, qəbristanlıq ağır yer. Bu söhbətlərimizin qurtardıq. Vəbşə sizin söhbətiniz mənim üçün maraqlıdır. Deyirəm, 6-7 ay. 6-7 ay əvvəli sözələnəcək. Sənin oğlunun orada taqsiri varsa cəzalanacaq. Həm qanun tərəfdən. Qanun tərəfdən cəzalanmasa, ayrı cür cəzalanacaq. Digərində keçmirik, qanun tərəfdən. Sən söhbətin mənim üçün maraqlı deyir ki. Cəzanı qanun kəsir. Mən sənin üçün, mən ezir üçün danışıram, Lala xanım üçün danışıram. Baxın. Subutlar var xanım, hər şey bilinir. Lala xanım. Ayrı söhbət lazım deyir, orada ümumiyyət danışır. Deməli, bizim maşının rəngi də məlumdur, özü də yoldaşım da məlumdur. Biz getdik ki... Yaxşı, bütün bunlar baş verəndən sonra siz bir Səhidənin qapısını döymədiniz mi ki, ay Səhidə, nə etdin, niyə aləmi boş-boşuna bir-birinə vurdun? Xanım, mən tək döyə bilmərəm onun qapısını, niyə? Daşı götürüb vuracaq maşınımın patlayışına bu bir. Biz patlayıq oturun maşınımıza, gidək dövlət idarəsində olan polisə. Bizim oğlumuz 4 gün bundan qabaq... Bütün kənd Səhidədən mi qorxur, anlamıram mən. Xan, mələk kimi dünən danışdı sizlə, çox mələk kimi danışdı, amma ilə dur. Onu yadımda saxladım, sabah bu barədə də yola çıxarım. Necə? Deməli, Səhidə xanım dünən mələk kimi danışdı, heç də elə dur. Başa düşürsünüz mü? Niyə? O sizə zəngiləsini qıraq adamların adı ilə ki, suya axışında deyilsiniz. Xeyr, onun ətrafını sizə zəngilir, özü o elətdirir. Siyasət müəllim, siyasət müəllim, biz sizlə... Səhifi varsa, günahı varsa cəzalanacaq. Mən söhbətimi dedim. Gəlin. Tələsmədən, gəl buna. Yox, yox, biz hədə qorxu tərəfdarı deyilik. Deyilik. Həmsinin sənin oğluğun da. Hədə qorxu tərəfdarı deyilik, amma siyasət müəllim, biz... Gəlin, sakitləşək. Dövlət tərəfdən. Siyasət müəllim, biz reklama ayrılaq, biraz valislə söhbət edək, siz də sakitləşin, reklamlardan sonra davam edəcəyik. Bəli, siyasət kişi ilə danışdıq, dedi ki, Akşin 27 iyul tarixində Azərbaycanı tərk edib, Gürcüstana müalicə üçün gedib, Marnoylidədir. Amma bu vaxt varisin bir cavabı gəldi ki, dayan, bu söhbət 6 ay əvvəldən başlayıb. O zaman belə çıxır ki, ola bilər ki, onlar biliblər ki, bu işin üstü açılacaq, elə mi varis? Ondan sonra daha tez tərk etməyə qərar veriblər və Tünzalə də ikili oynayırmış. O tərəfdən ondan, bu tərəfdən bundan. Təbii ki, biz bunu zaman-zaman məsələnin üstünə gedə-gedə, məsələ açıqlandıqca gedişatda biləcəyik, hansının doğru, hansının yanlış olduğu. Amma anası da bizlə danışmaq istəyir. Biz siyasət kişi telefonu anasına verəcək, indi anasıyla danışacaq. Bundan öncə isə istəyirəm, Dəniz EGC uğurunu sizinlə bölüşüm. Diqqət, bütün mənim özümün də diqqətlə dinlədiyim və içində
içində olmaq istədiyim bir prosesdir bu. Bir adama desən ki, sən 27 kilo arıqlayacaqsan, təbii ki, hər kəs bunu istər. Hələ-hələ sən 114 kilosansa və birdən-birə özünü 87 kiloda görürsənsə, kim istəməz ki? Amma buna necə nail oluruq? İndi biləcəksiniz, bu bəyimizdir, deyil mi? Özgüvən. Gəl, duruşundan hiss olunur. Səyyad Babakişiyevdən söhbət gedir. Səyyad, xoş gördük sizi. Təsəvvür edin, 114 kilo olan bir adam, yəqin ki, artıq bütün kostyumlar yenidən alınır, deyil mi? Daha davam edəcəyik mi? Düşünürəm ki, bəli. Edəcəyik. Kiminlə davam edəcəklər? Dəniz Egeci ilə və mən istəyirəm məmuniyyətlə Fəridə xanım Fəxrəddini, Dəniz Egeci Neuro Elm Akademiyasının psixoloq mütəxəssisini də bura dəvət edim. Fəridə xanım, hər uğurunuz mükəmməldir. Hər kəsin istədiyidir. Mikrofon mu? Verim mikrofon. Sizdə var. Buyurun, Səyyad. Hər kəsin istədiyidir. Kim istəməz ki? Amma... Birinci istəyəcəm Səyyadla bir qısa söhbət edim. Sonra siz ümumiyyətlə nədir Dəniz EGC metodu? Biz fasiləsiz olaraq deyirik şüur altı, kod dəyişir, nə idi? Bunları necə edirik? Bu barədə danışasınız. 114 olanda hər halda problemlər daha çox idi. Çox problemlər var. Nə məsələn Səyyad? Stresslər olurdu o tez-tez. Korkular. Gənc yaşda təzyiq var. Bəli, mütləq şəkildə hər gün bu, yəni qarşılaşdığım ən böyük problemlərdən biri idi. Eyni zamanda hər hansı bir yerə çıxanda cəmiyyətdəmi, ətraf mühitimdə, yəni fərq etməz dostlanış, yəni sıxılıq olurdu. Çünki istədiyim geyimi geyinə bilmirdim. Ən böyük problem. Bəli, problem buydu. Hər hansı bir geyim mağazasına yaxınlaşanda, qardaş sənin üçün geyim yoxdur. Bu bir gənc olaraq adama həm çox təsir edir. Elə deyil, incitməyin adamı, incitməyin. O problemi yaşayırıq elə. Və qərar aldım ki, bu əgər bunu edə biləcəmsə, bunu etməliyəm də. Və Allahdan oldu ki, bir gün Instagram üzərindən, sosial şəbəkədən Dəniz Gecə Azərbaycan səhifəsini gördüm. Bir dedin ki, onlara... bunu da sınayım, deyil mi? Çünki dəfələrlə diyet tutulur, arıqlı tutulur. Əslində, bəli, diyet olubdu məndə, o qalıcı arıqlıq olmayıbdı. Təsəffür edin, Lala xanım, sən öncələr də çəki atmışdın. Danış, mənim sən ehtiyacım var, özümün də ehtiyacım də, var, danış. Öncələr də, yəni müxtəlif prosedurlarla, diyetlərlə, kokteyllərlə adamı çəkmək istəmirəm, çəki atmışam. Amma təsəffür edin, 17 günə mən 9 kilo yenidən çəki qaytarmışam. Və düşünürdüm ki, tamam da, niyə mən bunu, əgər yenə də o pəhrizi saxlayıramsa, toki az miqdarda yemək yeyirəmsə, niyə mən kökəlməliyəm yenidən? Demək, burada nəsə bir fərqli bir metod var, ya mən bunu bilmirəm, ya da ki, şükürlər olsun, Dəniz Gecə Azərbaycan səhifəsində tanış olduq. 4 ay müddətə. 4 aya 27 kilo, mükəmməl. Mükəmməl. Onu da təşəkkür edirəm. Onu da xatırladım ki, bu 4 ay müddətində, indi tanıyanlar bilir, efirdən də izləyirlər, hər kəsi bir daha salamlayıram. Bu 4 ay müddətində heç bir pəhriz olmayıbdır. İstədiyim miqdarda, yəni, əgər bədənimin ehtiyacı olduğu miqdarda daha doğrusu qida qəbul etmişəm. Bura nə dedisə onu etdin, deyilmi? Tamam. Aydındır. Dəyişiklik... Maraqlıdır. Arıqlamaqla bağlı, ya ümumi anlamda? Yemək qabağınızda ləziz bir dolma düşünün. Bir boş qab, ana gətirib ki, bunu ye balam. Acından öldün, arıqlamsan. Yox, belə bir şeylər olubdu, amma ki, acından ölməmişəm. Biz nəyə görə? Çünki kitabda Dəniz Yegecin arıqlamada son söz kitabı, yəni ilk onu başlamışdı oxumağa. Orada artıq ilkin mərhələdə mən kitabla tanış olduqda düşünürdüm ki, yəqin burada müəyyən arıqlama reseptləri olacaqdı. Ki, mən bunlara baxacam, yəni bu reseptləri əmin eləyəcəm də, müəyyən qidar isyanını daxil eləyəcəm, nələr isə var. Yəni, çox insan elə bilir ki, bağlı hiçbir şey yoxdur. Sadece olarak... Nedir ümumiyyətlə bu metod? Bizim metodumuz şüuraltı dəyişim metodu, neurolingvistik psixologiya əsaslanır və bizim nəticələrimiz kitabımızda heç bir pəhriz, heç bir qadağa, heç bir idman proqramları yoxdur. Bizim sadəcə olaraq kitablarımız psixoloji olaraq hər bir insanın şüuraltında qidaya, hərəkətə, öz bədəninə qarşı olan inanclarının fərqinə varması, mən nəyə inanmışam uşaqlığımdan etibarən, misal üçün, Narınç xanımın da dediyi kimi, bala ye, acından öldün. Bax, qida ilə bağlı bu və ya digər inanclar hər bir insanın şüur altına işləyir və bir müddətdən sonra hər bir insanın... Nə qədər yeməsən yeməyəm. Bəli. Artıq ikinci pasientidir mən burada səhnədə görürəm.
ikisi de maşallah olsun da, gəşən nəticə veriblər. Amma bilirsiniz necə, bu sallanmalar yoxdur. Heç nə yoxdur. Bəli, çünki pəhriz deyil, bədəndə çökmələr baş vermir. İnsan bədənini sevgi ilə yanaşdıqda, ondan gələn siqnalları düzgün şəkildə anladıqda və ona uyğun şəkildə davrandıqda bədəndə heç bir çökmə deyil, əksinə inkişaf başlayır. Bunu mənim şüurumun altına necə salırsınız? Kətdə oturub bacım, sonra mənə tərcümə edir. Deyin, xanımlara deyin, həkimlərə biraz lorlu dillə danışın. Oturub bacım, orada təzdən deyəcək. Mən də onu deyirəm, necə mənim beynimin altına salacaqsınız bunu? Bunun üçün bizim Deniz Əgecə Neuroelm Akademiyası 4 müxtəlif kitab və 9 dinləmə terapiyası şuuraltı kodlamadan istifadə edir. Hansı ki bu kitablar hər biri psixoloji, arıqlamada son söz, arıqlamada qidalanma, arıqlamada hərəkət və arıqlamada dəyişmə müddəti kitablarında hər bir insanın qida ilə bağlı, hərəkətlə bağlı dəyişim müddətində üzləşə biləcəyi maneələr, çətinliklər, planlaşdırmada edə biləcəyi çətinliklər, bunların hər biri haqqında ətraflı məlumat oxuyaraq, fərqinə vararaq, öz yanlış inanclarınla üzləşərək bunları dəyişdirir və eyni zamanda da dinləyərək şuuraltı kodlama cihazı vasitəsilə hər bir insan sadəcə dinləyərək öz şuuraltını bu təlqinləri yerləşir. Bu qədər sadə. Təşəkkür edirəm. Hələ efirdə də getdi bir, mənim belə bir qısqanc baxışım var idi xanıma doğru. Demişəm də gələcəm bir vaxt tapım mütləq. Sağ əlim başıma, Səyyad. Başqa da heç nə. Yeni həyatında sənə yeni uğurlar arzu edirəm. Təşəkkür edirəm. Baş sponsorumuz Dəniz Əgecəyə. Minnətdaram. Çox sağ olun. Sağ ol, Səyyad. Təşəkkür edirəm. Telefon xəttindədirmi anası? Tamam, davam edək. Biz siyasət müəllim danışıb, sonra xanıma verəcək. Əməkdaşlarımızın dediyinə qədər... Çox kim? Maraqlı. O yoldaşını axtarmır. Yoldaşını biz axtarırıq. Deyəcəyik niyə buradadır. Siyasət müəllimin verilişin sonuna çox az qalıb. Hanımı dedi ki, belə bir məhv eləyib da, belə bir hadisə olmuşdu. Bu akşinin niyə kənd yeridir? Onu normal qəbul eləyiblər. Yəni, onu ən azından dışlayardılar. İkinci bir hadisə olmazdı. Nəyi gözləyirlər? Bu xəbər indi açıldı. Biz bunu araşdıraq. Təbii ki, deyilən hər şeyi mən burada qeyd eləyirəm. Heç nə nəzərdən qaçmır. Mən xahiş edirəm, siyasət kişinin, əməkdaşlarımız deyir ki, deyəcəyi vacib məqamlar var. Sonra da çox az dəqiqələr qalıb. Ona görə tam diqqət onu dinləyirik. Siyasət müəllim, eşidirəm sizi, buyurun. Deməli, bu siz bir yaxud dediniz ki, bu ilk dəfə də bir belə hadisə baş verib. O nədən? Subay olanda qonşunun gəlini bizə elə zəng etmişdi qız adı ilə. Ki, mən subayam, səni istəyirəm. Biz də verdik polisə, 16-cı ilin dekabrın 6-sında, tarixində deyirəm, şöbədə sənədlər var. Xahiş edirəm, siz müraciət edin uzaq polisinə, oradan xəbər alın. Qızı siz mi polisə verdiniz? Qızı siz mi polisə verdiniz? Bəli, söz qalxdı, qalxanda mən verdim, getdim polisə, dedim ki, polis mənə çağırdı ki, belə bir söz var. Dedim, nə deyib, dedi ki, bəs qızı döyüblər, qız mənə dedi ki, qız, polis, ki, atasının da, oğlunun da xəbəri yox ki, mən onlara zəng etmişəm. Deyib, mən onlara gizlin zəng eləmişəm, yazıqların xəbəri yoxdur. Bəs bizdən üzr istədi və polis bizə dedi ki, sizi çağırmışam ki, bilin ki, sizdən üzr istədilər və siz rahat olun ki, siz aid deyir və mən də çıxdım, gəldim evimə və xahiş edirəm, Lalə xanım, sizdən ucaq polisinə 16-cı ilin dekabrı müraciət edərik. Müraciət edin və cavab alın. Xahiş edirəm, çünki varis bizi böhtanladı yenə də. Kərəm, müraciət edək. Bəli. Müəllim, narahat olmağa dəyməz. 3 dənə nömrə var, 3-ü də çıxacaq. Əgər sizin oğlunuzun orada taxtırı yoxdursa, yazışması, pozuşması yoxdursa, narahat olmağa dəyməz. Vəsio, bu söhbət qutardı. Tamam, mən sizə elə bunu arzulayırdım. Bəli, çıxacaq. Əgər sənin oğlunun orada günahı yoxdursa, vəsio, burada narahat olmağa heç nə yoxdur. Varis, sənə kəndçi kimi dəvət edirəm. Gələrsən, dekabrın 16-sı bizə zəng olunan qadının iş deyilasını açdırıb sizin qarşınızda oxutduracağım. Və bizim orada günahımız olmamağa sübut olunur və Lala xanıma xahiş edirəm onu sonra çıxandan sonra nömrələr bir yerdə gələcəyik ora. Bəli, nömrələr çıxandan sonra hər şey aydın olacaq. Mən də ailəlicə sizi gözləyirəm. Ailəlicə. Gələcəyik. Gələcəyik. Deməli, Kərəm, bu məlumatı mütləq bölüşüm sizinlə. Mən veriliş başlayanda demişdim ki, Samir həbs olunub. Niyə? Çünki Samirin qaynatası bizə yığıb demişdi ki, Samiri 7 sutqa həbs etdilər.
Sonra isə burdan biz sabah sizinlə danışacağıq, amma bizi yanıltmaqla heç doğru etmirsiniz. Bax, bunu da sizə deyim, biz də bir ölçü görə bilərik bununla. Samir zəng edir ki, mən evdəyəm, mən tutulmamışam, amma yəni bu zarafat ediləcək bir mövzu deyil. Mən də bunun narazıçılığını hər kəs burada keçirtdi. Belə məqamlarla iz azdıra bilmərsiniz. Sabah bağlanarsınız, indi mənim də sualıma cavab verərsiniz. Yaxşımı? Bir xadimə işləyən xanım var. Hər dəfə hər kəsə 5 manat gətirir. Qaça-qaça gəlmişdi, Vüsal üçün də 5 manat. Vüsalın nömrələrini görürsünüz. Elə ondan örnək alın. O işinin daşına, iki daşın arasında gəldi, 5 manatını qoydu, getdi. Ananı salamlaya bilirəmmi? Vaxtımız var mı? Tamam, sabah o zaman anasıyla Akşin danışacaq, veriliş başlayar başlamaz.